Aziz dostlar, bizim Yerli Sənət Məclisinin 53-cü toplantısına hoş gəlibsiniz. Arxada bir qış qaldı, əsl Bakıda qış görünür. Qış vaxtı həyatımızın ritmi biraz pozuldu, evdən başlamış işə qədər. O cümlədən bizim seminarımıza da təsir edəndir. Bizə xaricdən gələnlər olan bir çoxlar gələ bilmədilər. Bizim özümüz işlərimiz olub, o cür vaziyyətlərdir. Ona görə bir fasilə aldıq. Amma şükür ki, o yüzdə birdən-birə yaz mı başladı, yay mı başladı deyim, birdən-birə hava iki günə Bakıda olduğu üçün dəyişdi. Günəş gəldi, hava istiləşdi və biz məmuniyyətlə indi şefimiz biraz yuxarı yığışıq Elmi Sənət Məclisinin növbəti toplantısına, 53-cü toplantısına və ümid edirəm ki, biz indi daha regulyar işimizə davam eləyə biləcəyik. Bugünkü məruzəmiz əsasən dilçiliyə, filologiya aiddir, amma tarixə, xüsusən Türk tarixinə birbaşa dəxli olar və buna görə ümid edirəm ki, ciddi maraq olaraq doğuran bir mövzuya toxunur. Mövzunun adı qədim Rus yazı abidələrində qədim Türk etnoqeydimləri belə bir mövzudur. Qədim Rus yazı abidələri bu aydındır, bilin yolları. Qədim oğulların içərisində Türk elementləri var, Türkizm var, bu barədə də bilirik. Amma bu etnoqeydim nədir? Bunu biraz da qəribə biraz görünən bu termini, bu izahə biz girişməyəcək, çünki məruzə bu barədə olacaq. Sadəcə mən məlum bəzi həqiqətləri yada salmaq istəyirəm daha bir dəfə, burada çünki həmişə tələbələr olub ki, Rus tarixi və Türk xalqlarının tarixləri bir-birinə çox qovuşuq şəkildədir. Uzun zamandır bunların yanaşı tarixləri var. Ən qədim türklərin, belə deyək ki, türklər haqqında yaxşı məlumat verən çinlilər olsa da, Çin tarixindən gəlsə də, sonralar bunların və digər türk xalqlarının məlum şərqdən qərbə doğru, arası kəsilməz, təxminən 1000 il boyu hərəkətləri nəticəsində onlar gəlib indiki Rusiya adlanan yerləri, xüsusən bunun cənub ərazisindən Avropaya qədər, mərkəzi Avropaya qədər bir yol keçdilər, sonra şərqə indilər. Ona görə onların qonşu olduğu və onların dost olduğu, qohum olduğu, vuruşduğu ərazi üzərində, üstündə, belə deyək ki, nəzarət üstündə vuruşduğu xalqlardan biri də Slaviyalar xüsusən Ruslardır. Əlbəttə o Hun dövründə Ruslar haqqında geniş məlumat olmayıbdır tarixdə. Bir ilk Slaviyalar haqqında antlar deyirlər, onlar cuman olmuş, onlar Rusların əcdadlarıdır, amma ciddi bir məlumat o vaxtlar yoxdur. Ruslarla türklərin arasındakı ciddi məlumat, artıq yazılı məlumatlar əsasən Xəzər dövründə başlayır. O Xəzər xaqanlığı, Xəzər imperiyası deyilən imperiya hansı ki, təxminən Volga ilə Don arasında daha məsul açmışdı və onun şimal ərazilərində Ruslar yaşayırdı və Ruslar Xəzər idarəçiliyində o dövrdə. Bir neçə yüzyıl onlar Ruslar Xəzər o imperiyasının tərkib hissəsində olurlar. Amma sonralar o imperiya zəifləndir, onları dağdan məhv edən xalqlardan biri də Ruslar olublar, o biri türklərlə, qıpçaqlarla bir yerdə, şərqdən gələn qıpçaqlar və yerli, belə deyək ki, Ruslar, onların birləşməsi, beləcə də bir sıra səbəblərdən o Xəzər xaqanlığı çöktü, onun yerində çoxsaylı türk tayfaları, qəbilələri, bəzən dövlət şəkli aldılar, bəzən dövlət şəkli almadılar. Onların əsas elementləri qıpçaq türkləri, belə qəbul oldu. Təəssüf ki, orada oğuzlar da olubdu, geliş-gəliş olubdu, tam həmciz, bir cins olmayıbdı onlar. Amma onları Ruslar müxtəlif adlardan adlandırdılar, keçinivər, polosu, kuman, bir çox türk.
adlar. Kurtlar bu biz onlara geniş mənada, çox geniş mənada Qıpçaqlar deyirik. O Qıpçaq dövrü Türklərlə, Qıpçaq Türklərlə ulusların birgə tarixi olub, hansı ki xeyli tədqiq olunsa da həmişə tədqiqatçılar deyirlər ki tam sistemli şəkildə axıra qədər öyrənilməyibdir. Mümkündür ki, heç vaxt öyrənilməsin. Çünki bu, belə bir şeylərin sonu, mükəmməl sonu olmur. Sonra təbii ki, o Mongol gələndə, Mongol Tator dövrü gələndə artıq böyük bir imperiya gəldi, mərkəzləşmiş bir imperiya gəldi, Mongol sürdü deyilən bir imperiya gəldi, o da bir ayrıcə mövzudur. Bizim bugünkü mövzumuz əlbəttə ki, tarix deyil, daha çox linguist ilə bağlıdır. O etno-eydem sözü var. Mən məsələ bunu ədəbiyyatçılıqda belə deyişmişəm ki, bax, məsələ, şairlərin bəzən yaradıcılığı xarakterizir. Yenə deyirlər ki, şair rənglərdən hər şairin özünün rəngləri görmə qabiliyyəti və poeziyasında rəngləri əks etdirmə qabiliyyəti var. Onda deyirlər ki, bu rəng bu xalqdan gələn, mədəniyyətdən gələn bir rəng təsəvvürüdür. Bu etno-eydem bir arxetipdir. Belə bir anlayışlar işləndir. Məsələn, tutaq ki, biz payızdan söhbət edirsə, payız rəngi, məsələn, azərbaycanlılar deyirlər ki, qızıl payız, bu payızdan rəngi qızıla bəndədirlər. Başqa birisi onu oda bəndədir, başqa birisi deyir günəş rəngi, rəsi var, biri deyir bal rəngi, biri deyir qan rəngi. Bunlar etno-psixon, belə deyək ki, social, belə bu anlayışlara yanaşı qoysaq, oradan gələn mədəniyyətdən gələn bir ideyalardır, bir obrazlardır. Bu halda bizim bugünkü mövzumuzda bu nə deməkdir, onun bir izahatı deyəcək. Mən istəyirəm ki, mövzumuzu sizə təqdim edəyəm, hansı ki, mənim sol tərəfimdən əyləşibdir, zahir etsə bu. Burada oturanlara nisbətən gənc tədqiqatçıdır. Təhsili Rus dil ədəbiyyatı üzrədir. O zamanki Axundov adına Azərbaycan Dövlət Rus dil ədəbiyyatı institutunun filologiya bölməsini bitirib, indiki başçısı Vavyan Universitetidir. Magistraturada da orada oxuyub, əsasən Rus dil çəkimi üzrə və aspiranturada da orada təhsil alıb Slavyan dillər Rus dil ixtisası üzrə və əsasən Rus dili qramatikası, Rus dili tarixi qramatikası bu sahədə və onun müəyyən kökləri, etnolinglisi kökləri barədə tədqiqat aparır, filologiya elmə namizədidir. Slavyan Universitetindən sonra uzun müddət Slavyan Universitetində işləyibdir. Bu gün də orada dərs deyir, amma bu gün əsas iş yeri Lomonosov adına Moskva Dövlət Universiteti Bakı filialıdır. O cümlədən Elmin Beylinlə Elmin İnkişaf Fonunun tədqiqat proqramlarını almağa da müvəffəq olur. Tədqiqat proqramının adı bugünkü mərkəzi özünü deyilir. 11-15-ci əsr qədim Rus yazı abidələrində qədim Türk etno-eydirləri. İcazə verin, mən sözü mərkəzi şeydir. Əvvəla hamıza çox sağ ol deyirəm, əziz Şəhbaq tətbiqələrinizə. Hamıza təşəkkür edirəm. Başı mövzuya çıxmaq istəyirəm, belə çox vaxtı qalmasın. Mövzunun özü də biraz genişdir və hətta mən özələ danışdım ki, bu bir saat ərzində çox çalışacağım ki, bir saat çərçivəsində mən mövzunu sıxışdım. Üçüncə, mövzuya bir başa keçmək istəyirəm. Deməli, bu mövzunun önəmliyindən bir kəlmə demək istəyirəm və nədən bu mövzu yaranır? Mən Türk olası deyiləm də, Türk dilinin tarixi ilə də məşğul oldum. Əsas elmi spektrum deməli qədim Rus yazarlıqlarıdır. Onun üçün də bir qədim Rus apokrifi var, yəni dini təlimlər kitabı oldu. Deməli ki, bizə xristiyanların necə yaşamalarına nəsiyyət verir. Deməli, orada bir məqam var ki, Nuh Peyğəmbərdən danışanda Nuh Peyğəmbər haqqında deyilir ki, Nuh Peyğəmbər fikirləşdi ki, mən öz gəminin gövbərini harada salıram və qərar aldı ki, o bir müqəddəs torba olmalıdır. Yəni,
zaten bu dediler Mamus geldi bu siyaz arkasında geyi almıştı. Ve bu müqəddəs torpaq kimi Nuh Peygamber için bizim olurduğunu bu Naxçıvan ərazisini seçir. Sovet tarixçiliyində Romanovdan, Skalibirdan, Bakurdan, Yaninden gələn bütün tarixlərdə və eləcə də Azərbaycan yerli tarixçilərinin tədqiqatlarında son illərə qədər Naxçıvan, Nəqşicahan etimologiyası ilə izah olunur. Qədim Rus salnaməsində, 13-cü əsr salnamədə açıq-açıq bu torpağın adının Nuh Peyğəmbəri ilə bağlanılması və həmin yazar nəslində də o dövrdən etibarən Nuhca, Nuhun torpağı deyilərək qələmə verilməsi deməli bir faktdır. Sözün açıq deyir ki, bu faktla mən oxuyanda özüm çox qəribə gəldi mənə ki, qədim Rus yazarlarında böyle bir faktı görmək çatmaq üçün olur. Və maraq da bununla başladı. İki kəlməndə elmin nəzəri tərəfindədir, yəni bugünkü mövzuya nəzəri tərəfindən. Biz başqa terminlərdən də istifadə edə bilərdik. Əsasən, bu günləri Sarokin, Kastamara, Şakir tərəfindən uğurla davam etdirilən Lakun nəzəriyyəsi deyilən bir nəzəriyyə var. Dilçiliyə elminin əsasən də Rus dilçiliyində Lakun nəzəriyyəsi bitmiş sabit bir nəzəriyyədir. Yəni, onun hər hansı bir tərəfinin mübahisə olunmayalı qədər bir nəzəriyyədir. Lakin Lakun nəzəriyyəsi çərçivəsində mədəniyyət lakunları deyilən bir çıxış müddəsi var. 70-ci illərdə Şeyman da var iç, deməli etnoyedir nəzəriyyəsi ilə üzvündür. O vaxtlar Sovet dönəmində burada etno sözü, bu terminin başlığında olan etno sözü Sovet ideologiyasının xoşuna gəlmir. Çünki etnoyedir deyildikdə sırf hər hansı bir mədəniyyətə, milli xalqa aid olan hər hansı bir adət tənəllər nəzərdə tutulur. Şeyman və Barış deməli öz məqaləsində qeyd edilir. Etnoidem, dil müstərisində əks olunan, dünyanın milli dil mənzərəsinə etibar edən adət ənənlərin cəmlidir. Deməli, etnoidem dedikdə, hər hansı bir yazı adresində aşkar edilmiş adət ənənin mənimsəndirilməsi və hətta onun əksini bilir. Hesab edirdik ki, hesab etdik ki, etnoidem anlamı dedikdə, burada biraz mübahisəsi dövüşəcək. Çünki Lakun nəzəriyyəsində mədəniyyət lakunları deyiləndə, bəzi tədqiqatçılar bu mədəniyyət lakunları ümumiyyətlə qradasiyasının da qani olmurlar. Onun yolunda biz etnoidem terminini götürdük. O ki, qaldı, gəlin bu yazı abidəsinin nəyə görə biz bu abidələri tədqiqatçı seçdik, bunun önəmini deyil. Azərbaycan dilçiliyində, ümumiyyətlə Azərbaycan türkoloji evində qədim Rus yazı abidələri türkoloji baxımından tədqiqata cəlb olunmuyor. Qədim Türk yazı abidələri, qədim Çin salnamələrində müəyyən tədqiqatlar var. Amma qədim Rus yazı abidələrinin Türk təfəkkürü ilə bağlı tədqiqatı aparılmıyor. Bu da hesab edirik ki, bugünkü bu mövzənin və eyni ilə bizim Bərdaran müəllim qeyd etdi. Prezident yanında deməli qrant layihəsinin böyük bir mövzusu olmasına da bizə təkan verdi və biz onu qaldı olduq. İndi sizin icazənizlə mən bir başa mövzuya keçim və slaytlar şəklində deməli qədim Rus yazı abidəsindən verilmə statlar deməli burada biraz sadələşdirilmiş qrafika ilə verilir. Yəni sırf qədim Rus dilinin öz qrafikasından verilir. Nəyə görə? Birincisi qədim Rus dili yazmalarında bu sözlər arasında intervallar olur. Yəni kağız alınacağının bağlı olduğuna görə onlar sözlərə sıxlaşma yazılırlar. Onlarda bu nöqtələr də olurdu, onlar da az olurdu. Yəni o formada mən bura versəydim, o biraz anlaşılmaz olardı. Amma bu formada nasıl bəzi nəsillərin Rus dilinə oxşarlığı var, yəni bu rahat hardasa olmaq olar. Yəni nəzərə alın ki, bu qrafika biraz gəlir Rus dilinə sadələşdirilmiş qrafika. Deməli, bu birinci etməkdən haqqında qarmaqdan istəyirəm. Ümumiyyətlə, bütün qədim Rus yazı abidələrində sizin qarşınızda deməli ötən illərin povestinin məşhur deməli müəllif hesab edildiyi əsərin deməli 5-ci səhifəsi olur. Bu 5-ci səhifədə Nestor qədim Rus xalqlarında olsun, mənim qorxuda geliyorum, Radimiş və diğer kişiler Seyman, Şimallılar, bir de Drevyanlar. Bu dört halkta bir qədim ad ənələrinin olmasından da Muçka Uvadı. Burada həmin deməli söz birləşməsi var, burada göstərilir. Muki Uvadı deyil insan. Deməli su başından qız qaçırtma.
Deməli, bütün təbiqatı cəlb etdiyimiz bütün qədim musiqi zəlqələrində o söz birləşməsi sabitdir. Yəni, umuçka uvadı, o dediyisi, müəyyən semantik modifikasiyalara uğruyur, amma uvadı sözü mütləq həmən bu söz birləşməsində iştirak edir. Biz deməli, sonra da bunu araşdıranlar, biz deməli, digər yazılabilələrində də buna rast gəlmiyik. Bu deməli, Vladimir deməli, Sevolov'un ustadlarıdır, deməli, qədim nizamnamələrdir. Bu nizamnamələr də deməli, qəti olaraq umuçkanı, yəni su başından qız qasıtmalı, həm kilsə, həm də dövlət sınav hesab edir. Və orada qalan maddə 9 və yenə də Sevolov'un maddə 9 nizamnaməsindir. Yeniliklə deməli, Yaroslav'ın, deməli, Knyaz Yaroslav'ın nizamnaməsində də bu fakt qeydə alınmışdır. Bu da həmən deməli, oradandır. Mən artıq burada əcəb nəsə bu mətnlə sual varsa birbaşa cavab verə bilərəm, amma belə mətnin izahı verilmir. Bax, burada bir izah verir. Məsələn, burada da olunca deyək ki, iminasiyyidir, yəni oğurlasa, qaçıqsa. Deməli, burada diyanozlara görə, sonra 7 dərs qiymin zorunda. O vaxt ki, dövrün deməli, qanun vericiliyindən görə 5 qiymin zorunda çox böyük məhdər. Yəni, hətta onun oğur dövründə bayanlar belə ödəməyə çətin çəkir. Yəni, bu, ən ağır, oradan bir sərtliyidir. Balans. Deməli ki, birinci müstəqil açıdan ki, başladı ki, qədim müstəqil yazabilələrində bu əgər adət var isə, qədim müstəqil açıları ola bilməz ki, burada susunlar. Yəni, istərinin ardı nəsə bir göz fikirlərini söyləməliyindir. Və söyləyirlər, 1842-ci ildə işləmə deməli, bu sıfatı görüşməsi halı deyil, qədim müstəqil bu adətin olmasını təsdiqləyir, lakin onun yad mədəniyyəti olmasında qeydir. Yad mədəniyyəti deyil isə hansı xalqın gəlməsi haqqında təbii ki, susmalıyıqlar da susurlar. 1862-ci ildə deməli, Avdeyildən sonra bunu deyir, Jacques'ın özünün deyin altında məqaləsində böyük tədqiqada var. Məqalə deyilə, bu bir kitab əzindəyir, məqalədir, 72 rəvə. Masqalı deməli, elmi izamiyyət yuhanda, Central Miqasunasının axir bir evi qalxıdır, orada belə bir idarə var. Bu idarədən həmən məqalənin deməli, fotokopiyasını biz əldə etdik. Deməli, həmən məqalədə Dirijabin bu adət ənənənin həqiqətən qədim Türk cəmiyyətində 10-cu əsrdən itibarən yayılmasını qeyd edir. Çünki yazılı faktları istinad etmir, sadəcə birbaşa 10-cu əsr görür. Yazılı abidələrdə 11-ci əsrdən qeyd alınmışdır. Və o da açıqlaşıb qeyd edir ki, təxmin edir ki, bu keçiliklərdən və yaxud da o dövrdə kumanlardan, bizim qıçaq kimi tanıdığımız kumanlardan gəlmə bir adətdir. Və çox qəribədir ki, həmən məqalə yalnız bircə dəfə 1860-cı ildə dərc olunub, ondan sonra o dərc olunub və həmən məqalənin də deyim ki, sizə ki, o akıddan başqa heç bir idarədə onu tapması mümkün deyil. Bu arxivin özündə də o deməli, sekretli deməli bunlarda bölmə var, yalnız orada saxlanır. Halbuki o toplanılmaz əlyazmalar olan bölmədir. Yəni, həmən məqalə toplanılmaz əlyazmalar olan bölmədə saxlanır. Sonraki təhqiqatlarımız deməli, Suncov adlı bir görkəmli rus fərqoşması var. Əsasən də o qədim nərmələr, o cümlədən Slavyan birlikləri nəşr etdirən Ukrayn Belarus nərmələrin təhqiqatçısıdır. Və o, hətta 19-cu əsrdə də, məsələn, Ukrayna toy mərasimi nərməsində həmən qız qaçıqına adı olması faktorunu deməli nəsb edir. Bu deməli, Suncov'un gətirdiyi faktlardır. Belarus toy mərasimində Teritoriya mərasimində bu nərmələ ümumiyyətlə çoxdur, mən burada bəzilərini sizə göstərirəm. Deməli, sual çıxır ki, əgər 19-cu əsrə qədər qədim usta bu adət ənənəyə yaşayırlarsa və qız qasıtma bunlarda real təbii nezlələr nicah qurma halıdırsa, onda nəyə görə bu adət 20-ci əsrdə dayanılırdı və belə çıxır ki, Pravoslav kilsəsi demək olar ki, 900 il bu adətlə mübarizə var. Bir balaca da 900 il mübarizə aparmağın özü də biraz qəribədir. Çünki bu qədər düşünmürük ki, kilsə 900 il mübarizə aparsında qalib gələ bilməz. Və tədqiqatlarımız başqa istiqamətlərdə getdi. Sonraki deməli tədqiqatlarda ortaya da çıxdı. Qədim ruslar bu adət, qədim rus cəmiyyətində bərqar olmasını, yəni sırf orada real fakt olmasını təsdiq edir və 20-ci əsrin əvvəllərindən daha doğrusu ortalarından bunlar başlayırlar. Bu adətin digər xalqlardan, amma Türk xalqlarının qətiyyən alıb çəkilməmə şərti ilə digər xalqlardan gəlməsini sadəcə ehtimal etmək.
Deməli, bu stəqqatçıların özlərinin də əsərlərini bir kənara qoysaq, birinci deməli, insanın ağına gələn, yəni dil tarixində məşğul olan bir stəqqatçının ağına gələn, qədim Rus cəmiyyətinə qədim Bizansın təsiridir. Yəni, qədim Bizans və qədim Rus dövlətləri arasında külli miqdarda əsərlər yazılır. İstər onların mədəni, dövlət və siyasi əlaqələr haqqında böyük-böyük deməli, sivillərlə kitablar qurdu. Bu adət, bu deməli əlaqələr təbii ki, biz danmırıq. Amma qədim Bizansdan, onun qədim Rus cəmiyyətinə yayılmasını təbii ki, təkzib edirik. Məsələ nədir? Vitabenin gözəl bir əsəri var, Kadişir Bizantiyisi. Deməli, o əsər 20-ci əsrin 50-ci illərində yazılmışdır və 3-4 dəfə də yenidən nəşr edilmişdir. Bəzi, təbii ki, bəzi məqamları oradan çıxarılmışdır. Vitabenin deməli, orada qədim Bizansda ümumiyyətlə qız qasıtma adətinin olmamasını deyilir. Bu deməli, Vitabenin özünün deməli, Latın dilində əmrin əlinə gəlib çatan salnamələr və kilisə materialları əsasında bunu söylüyür ki, qədim Bizansda ümumiyyətlə qız qasıtma adəti olmamışdır. Və onlarda deməli, ailə münasibətlərinin tənzimlənməsi aşağıdakı şərtlərlə qurur. Deməli, oğlan evlənirdisə, yalnız 24-25 yaşından sonra o mülkiyyət hüququ qazanırdı. Yəni, 24-25 yaşından öncə öz başına evlənən oğlan, belə deyək ki, qız qaçırdı evlənən oğlana, ata evindən heçsinə verilmirdi. O, tamamilə bütün hüquqlarına məhrum olunurdu. İkinci bir tərəfdən, qədim Bizansda oğlanlarla qızların müvafiq olaraq 17-15 nişanlanması baxımından isə 75 yaşlarında da nişanlanırdılar. Və onlarda, deməli, makro ailə sistemi, hətta matriarkatda da qalmaq sistemlərdən biridir, makro ailə sistemi tətbiq olunurdu. Bu nə demək? Baba ilə nənə, deməli, sağ olarkən, hətta onlarla bir evdə yaşayan ailədə uşaqlı, nəticədə bir evdə yaşayanlar. Yəni, oğlan əgər qızı, qızla evləndirsə, hələn qızı öz evinə gətirdi. Onun nəvəsi də, nəticəsi də, həmçinin, deməli, evləndikləri qızı bir ailədə saxlayırdı. Deməli, nəticə itibarilə bir böyük şəzərə, bir makro ailə daxilində yaşayırdı. Təbii ki, qız qaçıtmanın motivlərindən, qədim Rus cəmiyyətindən bunların 5 əsas motivini aşkarlamışdır. Sadəcə burada vaxt baxımından o motivlərin geniş xülasəsini verilir. Sadəcə onu deyirəm ki, qız qaçıtma motivləri 5, qədim Rus cəmiyyətində 5 motiv deyiləcəkdir. Birincisi, deməli, onlarda dini etiqat məsələsi var idi. Qədim Romadan deməli, gəlmə dini etiqat var idi ki, deməli, onlar sərt qayda qoyurlar ki, tutaq biz orada, burada slaytda göstərəcəyik. Başqa dindən olan insanla evlənməməli idilər qədim Rusda. Əgər ortada sevgi var isə, təbii ki, qədim Rus oğlanı başqa millətdən deməli aldığı qızı yalnız bir qayda ilə ala bilərdir, o da qızı qaçıtma qaydasından. Buna istər kilsə, istər də dövlət, qədim onun əleyhinə idi. Deməli, burada deməli slaytda, biz ikinci materiyi göstərdik ki, qədim Rus cəmiyyətində ata ilə ana qorxuludur, qızın ələyidir. Və eyni zamanda qızın da qəsdən evdə saxlamamağına borçluyudur. Yəni, əgər onun qızını istəyirlərsə, o borçluyudur ki, o qızı ərə versin. Yəni, qəsdən evdə saxlaya bilməzdir. Motivlərdən biri də ondan əmələ gəlir ki, ərə getməyən qız, yəni bir başqasından ərə getməyiniz. Digərindən, rahat borçluq qaçma ehtimalı güclüyü. Barisa'nın qədər gözəl bir kitabı var. Burada da bəzi kitablar yətləyəm, bir sizə göstərəm. Basitlərinə Jizən Svirinbekova Rusiya. Bu, görkəmli farklılaşılmasıdır. Özlərin klasik alimlərindən, kitab qapçılardan ki, bu verdiyi hər bir veriyə fikrə dəqiq statlar qurdur. Və o statları yoxlama ərəfəsində də belə onların verdiyi statların çox doğru düzgün olmasıdır şahid olur. Deməli, bu burada, Barisa burada bir vaxt göstərir. Evlənmək, su başına qız qasıtmaqla bağlanmaq arzusuna nail olmaq. Belə bir, həqiqətən belə bir faktor var idi və Barisa onu deyilir ki, Səfi İvanın vətənində bir saat içində bağlanma arzusunda olan kasıblar çoxdur. Bu nə deməkdir? İsmini slaytda sizə göstərəcəyik. Deməli, kasıb olan bayaq qızını rahat qaçırdara, deməli, onunla evlənə bilirdi. Təbii ki, Rus qanunvericiliyi buna qadara qoysa da və cərməni nəinki pul cərməsi ilə, hətta yepitimiya ilə də əlavə etsə də, yepitimiya deməli, kilisədən müəyyən bir dövrə təzrib olunma və yaxud da ki, kilisənin xəstəsinin günlük miqdarda ödənilmə deməkdir, yepitimiya cərməsi. Oysa da yenə də bu, deməli, maddir, yəni bu cərməsi. Deməli, qısa olaraq bizim təhqiqatlarımız, deməli, 11-ci
dönemimizin yani 11-15. yüzyılda tertapları ve 15. yüzyıldan sonraki kendi Rus tertapları esasında kendi Rus faydalarını da nermeler. Özellikle her bir yerden kendi Rus seviyetinde bu su başında kıskastırma var ve ona 19. esre kadar dövlet ve kilise onunla mübarizat var. Demek ki biz burada Bizans ehtimalı hatırlatıyoruz, biz de Roma ehtimalı size. Demek ki Roma ehtimalında Roma ehtimalı böyle bir epizod var. Sabinaların muhabbesi, tarihte böyle bir məqam var. Burada demek ki Ressam Giovanni Francesca'nın tavan freskası təsir olunur. Kilisada çekilmiş tavan freskası. Demek ki orada Roma əsgərinin kızı qaçırılması epizodudur. Əsər özü freska 17. əsrə təsadüf. Bu obraz hakkında Bibliyada da Quint 14-30 orada da qeyd olunur. Nə qeyd edilmesidir? Roma'da yayılma bu kız qaçırılma adəti tamamıyla başka bir karakter taşıyırdı. Bu sırf siyasi karakter taşıyırdı. Ve Roma eyaletinde, orucu Roma eyaletinde bu karakter demeden sonra kız kasırma yalnız bir farkla qeyd alınır. Ondan sonra demeden bu farkın təşkilatına ve hatta sonraki əsrlərdə de qeydə alınmasını hiçbir yazı adresi bize verir. Yalnız bu rəvayətdən başqa. Burada demeli, yalnız ki Romun demeli adamları Konsül bayramında Sabinaları Roma çağırırlar. Silahsız olan Sabinaların demeli onlardan suistifadə edirlər ve başlayırlar demeli bunların kızlarını kaçırmalı. Hatta Bibliyada orada da deyilir ki belə bir kaçışda Roma döyüşçülər qınanırdı. Yani Hristiyanlığı qəbul edən, pravoslavlığı qəbul edən, qədim Rus cəmiyyəti sırf Hristiyan ideologiyasının daşıyıcısı o dövrdə Hristiyanlığın yarattığı dövrlərdə 988-ci ildə etibar Hristiyanlıq Vladimir tərəfindən çox böyük köklərə sahib olur. Yəni tez bir zamanda Hristiyanlığın yayılmasına nail olacaq. Düzdür bu güc silah qüvvəsindən də bu məqamlar oldu, amma hesab edirik ki, bu motivi qədim Rus cəmiyyətində su başından qızqasılma motivi heç bir əlaqəsi yoxdur. Ondan başqa da Ruslar 988-ci ildə Hristiyanlığı qəbul etməmişdən öncə də bu adət deməli onlarda yazı abidələrinə görə qədim tayfalarda da qeydə alınmışdır. Deməli, ümumiyyətlə biz hesab edirik ki, bu su başından qızqasılma adəti qədim türk etmək demək. Və burada bayaq mən qədim türk etmək deminin nəzəri təqdim verdim. Bəlkə də biraz qaranlıq qaldı. Etnum eylem dedikdə qədim Rusiya azadlarında, faktik olaraq bu mənzalarında, qədim Rusiya azadlarında əks olunmuş digər xalqa məxsus bir adət ənənənin özünün göstərilməsi. Yəni, digər bir milli Rusiyyədir, yəni burada söhbət hansısa bir sözdən gəlir. Söz deyiləndə burada əsasən semantik lafzlardan danışılır, amma burada söhbət böyük bir adət ənənədən gəlir ki, o nə dərəcədə Ruslar tərəfindən mənimsənilir. Təbii ki, Rus tədqiqatçılarından bunu bizlərlə belə orada edilsin, uğruna alan bir tədqiqatçı biz rastımıza çıxmışdı. Yalnız son illərdə məşğul olunan bu kitabı yəni ki, bir çoxlarınızı tanışdı, Lasovski və Fomenko. Deməli, bu kitabı yazdılar, riyaziyyatçılardır, bunlardan biri də deməli akademikdir. Son illər ümumiyyətlə Rusiyada yazılan bir çox filoloji istiqamətlərdə nədənsə əsərlərin çoxunu riyaziyyatçılar fizikada yazdılar. Bunlar ümumiyyətlə burada türkçülüklə bir barışıq elan edirlər. Dmitri Danstoy'u taxtamış adlandırılır, latın dilindən etifa edərək böyük, dahi Rus dövləti kimi təqdim edilir. Və orada bir deməli, bir sətir gedib ki, Ruslarla türkçülər daim mehriban yaşayırlar, sadəcə burada iki hakimiyyət olur. Bir deməli, dövlət hakimiyyəti, nəzərdə tutur deməli türkləri, bir də bir adi xalq. Adi xalq təbii ki, özlərini də qorunarlar ki, Ruslar adi xalq üçün yaşamışlar və dövlət hakimiyyəti, daha doğrusu silahlı qoşun hakimiyyəti türklərin adına oluşdur. Və ona görə də su başından qız qaçırma adəti Rus cəmiyyətində yayılmışdır. Dolayısıyla olaraq hər ikisi bu adətin qədim türklərdən gəlməsini etiraf edilmir. Burada deməli, mən də iki kitabla Rus əlisiyyətlər,
bu bölgelerin onlarda salma mesele bulmuş geldim aslında. Atraç değil de geçirdim ve getirdim. Ve geçirdim. Brazil'deki tradisi. Burada ise adlı usta artık aşağıya yazdılar ki ümmetle su başına kızgası var. Geldim ustara mahsus bir halde. Deməli, tədqiqatımızın ikinci mərhələsində biz məcbur olduq bu adətin hansı türk yazı abidələrində əks olunmasını araşdırdıq. Bizə məlum olan Mahler'ın deməli, redaktəsi ilə olan deməli, Türk əsərində ümumiyyətlə qız qasma adına bağlı, məsələ asılma ilə bağlı, heç bir mərhələ rast gəlir. Həqiqətən özümüz də təsdiqləndik ki, ola bilməz ki, bu kız kasıtmanın nez bir yerden alı seçilmesi. Ve hesap etti ki, yani iki terbentizler burada da düşemez. Bir necə, demeli, Türk alanından, Türkler'den, Murat Alçin, Özgür'den, demeli, Elin Kavresi yarattı. Hoca Süleyman'a bizim üniversitede olan da onunla sohbetler etti. Ve haradansa bizlere bir karmak tapın ki, bu adetin her gelen geldi Türk cemiyetine memnun olmasının arkasında gelebilir. Ve onlar beni demeli, başka olan demeli Ferhat İlyasov adlı bir alimin, bir de Rozalya Sultan Qareyev adlı iki tədqiqatçının bana eserlerini ve özleriyle de əlavə yaratmak istedim. Hepsiyle təbii ki əlavələr yarandı. Ve Ferhat İlyasov'un 7. əsr demeli Çin salınaməsində ait, mən ona yazdım o demeli, qədim o Çin dilinde, salınamədə əks olunan dildə, bu epizodu mənə göndərsin. Əfsuslar olsun ki, mən bura gəlinə qədər ondan mən bir cavab ala bilməliyim, yani onu da əldə edə bilməliyim. Deməli, Ferhat İlyasov öz məqaləsində bu şeir deməli, rus dilində tərcümədə belə bir şeirdir. Bu deməli, 7. əsr qədim Çin salnaməsində olan bir epizoddur. Burada deməli, qədim türklərin qalın məsələsi ilə bağlı birinci hissədə söhbət çəkir. Ama onda deyəcək, əgər mən bu qalın gücüm çatmasın səni ödəməyə, yəni mən duram ki, səni qaçırdan, oğuyam. Bu deməli 7. əsrə aid olan bir abidədə qeyd almışdır. Taylor'ın deməli əsərləriniz qanaqlandı. Taylor da 7. əsr qədim Çin salınmalarında su başının qız qasıtmanı qədim türk adət kimi qeyd edir. Sadəcə o, həmin Çin salınmasının özündən deməli o epizodların fotokopiyasını gətirir. Sonradan deməli Rozalya Sultan Qareyevin da əlaqə saldadır və o da öz kitablarını mənə göndərdi və onun da bütün tədqiqat əsərlərində qədim Çin salnamələri yenə tədqiqata cəlb olunur və orada da su başından qız qasıtma adəti qədim türk adəti kimi qeyd olunur. Bir maraqlı sizə bir ufak qədər deyəcək. Deməli, Fulbright mükafatı qalibi Russell Kramer. İngiliz tədqiqatçısı, belə bir alim var. O deməli, Salimcanova ilə bir yerdə, Ajans Salimcanova ilə bir yerdə bir tədqiqat səri yazmışdır. Onun qısa rezümesi məqalə şəklində dərc olmuşdur. Etnografik psixiatriya 2011-ci il nömrə 3-cü sayıdır. Deməli, burada Qız Alakaçu Kirgiz Yadadır. Umqaq Eyes Yavuşin Ebravov Kırgızstan. Deməli, belə bir tədqiqat əsəri var. Burada deməli, həmən bu rastlıq deyəyim, bax, 6-cı əsr Çin salınamələrində qız qasıtmanın sırf qədim türk adəti kimi, hətta burada məhz adət kimi deyilir. Yəni, bu nikaha girmənin bir forması kimi yox. Yəni, nikaha girmənin bir neyiz forması. Yəni, müqəddəs yuvanlıq 11-ci əsr ayrı olan zamanəsində orada qeyd olunan 3 formada nikaha girdilər. Akşam çağı eve getirilme, məlum bir hansı adetti. Su başından kız qasıtma və məcburi evlenme. Məcburi evlenme dedikdə kızla hansısa bir əlaqəli olması ilə əlaqədər, sonra da məcburi evlenme. Bundan başqa deməli, Ayşan Rahimdinova'nın bir maraqlı kitabı var. Kız Alakaçuk Yadad. Akşenye Nevesta Biz Yosaklasi i Tradisi Fıkristani. Bu da deməli, evlilikdə həmən bu Kırgızstanda ürəcə yayılmış türk adlarını, o cümlədən də Qıpsaq-Qırğız dil birliyinin bir vaxtı olduğunu görür. Emin Qırğızları, sonra Yenisey və Qarbıqatay Qırğızlarında olan adətləri
təmin edilmək və yenə də Çin salınan adəmin istinadən bu dönəm adətin həqiqətən Türk adəti olmasını qeyd edilmək. Burada deməli, bir məqamında sizin diqqətinizi götürmək istəyirəm ki, təlimatlar ümumiyyətlə istər Türk alimləri tərəfindən, istər Rus alimləri tərəfindən ümumiyyətlə çox. Burada sadəcə vaxtın darlığını nəzərə alır. Mən əsas avantajlı bir dərsi nəzərə bu təlimatın özü əslində mənimdə orijinal Rus dilində. Yəni Rus dilində bir su başına qıb qazıtmağa necə qədər, bəlkə də bir yüz qərəkdən çox təhlil alınmışdır. Burada sadəcə qısa formada ən aparıcı nöqtələri sizinlə başlatdırdım. Mən indi sizin icazənizi deməli ikinci etmək haqqında danışması ilə qeyd edək ki, bu əsər 6 variant və 23
redaksiyada bize yer satmıştır. Engellilik 17. asrın birinci yarısına aittir ve birçok tentrasların içimize, Rus tentrasların içimize eserde ümumiyyətlə motivlər 11-12. Əsrə aparıb çıxardı. O cümlədə İqor Polk haqqında, dastanda sütunla sayılan bağlı rəvayətlər və burada motivlər öz əksini tapmışdır. Malabağın nəsiyyətində deməli, qanun sıvadan quş oxlamaq motivi də burada öz yerini tapmışdır və bütün bu məqamları nəzərə alaraq bu tədqiqatçılar qeyd edirlər ki, əsas sujet xətti bu povestin 11-12. Əsrlərə aparıb çıxardı. Amma eyni zamanda bu povest bu günə qədər Rus tərəfdaşlarının özlərinin arasında mübahisə olunur. Ümumiyyətlə, birinci dəfə bu povestin qeyri-orijinal olmağına qarşı serb və polyak tərəfdaşları çıxış etdilər. O cümlədən Krijanovski və Mach. Deməli, hər ikisinin əsərlərində ümumiyyətlə, bu povestin orijinal olmadığı və Sovet mifoloji məktəbinin məktəbi tərəfindən bu povestin piyedestala qaldırıldığı ki, yəni, və onların da deməli belə dəvalar gətirirlər ki, orada bir çox sujetlər ümumiyyətlə qədim Rus cəmiyyətinə, qədim Rus təfəkkürünə xas deyil və bu hardansa köçürülmə, düzdür, 17. əsr olmalı da var, amma sujet xəttinin hardansa köçürülməsini iddia edirlər. Təbii ki, bu da biraz bu məqamlarla bizə bir təkan verdi və bu polis haqqında digər variantları əldə etmək üçün biz tədqiqatlarımızı apardıq. Moskvada olar ki, deməli bu povestin bütün 6 variant və 23 redaksiyasını, istər fotokopiya, kopyası, istər də deməli PDF faylda biz əldə etmişik. Maraqlı sondadır ki, bütün redaksiyalar 2 hissəyə bölünür. Şimal və Altay redaksiyaları. Məhz Altay redaksiyası, deməli 6 ədəd Altay redaksiyası var ki, həmin o 6 ədəd Altay redaksiyasında deməli bu məqam, burada deməli biz göstərir ki, Suat deməli Paldar azını birbirindən qoparır. Deməli, burada deməli, tatarların üstünə gedirilə, tatarların başı kəsir və falan. Deməli, yalnız həmin 6 ədəd, 6 ay redaksiyası olan provestdə bu epizod var. O biri deməli, redaksiyaların heç birində ümumiyyətlə Suat ağacı dibindən qoparmır. Yəni, Suat Paldarazı məsələn. Ümumiyyətlə, Paldarazın dibindən qoparmır. İndi biz həmin deməli, 6 redaksiyanı sizə təqdim edirik. Deməli, yox, Nikolanın variantı, variant burada dediyim gibi, yəni, Ön Nikola tərəfindən ilk dəfə nəşr edilir. Meyrəqovun Aslanovun da Abubalov. Deməli, bu altı başlığın altında da Paldar adının birbirindən qoparılması və Tatarlara, Türklərə, bu da onlara qalib gəlməsi tanış olur. Altı başlığın altında da qeyd olur. Ümumiyyətlə, Sudan baharının adına gəldisi bir neçə variasiyalarda bu burası şey. Sudan, Submanti, Submanti, Adifmanti, və s. və s. Sudan adı cəmi iki əsərdə 16 seçilir. Yəni, deməli, bütün qədim Rus yazılan belərdə Sudanın adı iki dəfə seçilir. Bir Sudan haqqında povestdə və onun gəlin variantlarında. Bagatirskiy Slova, o da 17. əsrə aid olan bir yazılan dəstidir. 1811 ildə Minin tərəfinin işləri kəşf edilmişdir. Və orada da deməli, yenə Knez Vladimir Tatarlara qarşı deməli öz bağlılarını yanına çağırır və onlardan hansı bağlıların Rus ərazilərinin qorunmasını soruşadır. Deməli, orada İlya Muromets özü ilə bərabər 7 bağlının adını çəkirmiş biz qədim Rus dövlətini qədim türklərdə qorma lazım. Yəni, bu bağlılar onları qorma lazımdır. Biz deməli burada hesab edirik ki, ağacın, palda ağacının birbirindən qopardılaraq türklərə qarşı üçünün, yəni bu süce qədim türk sücudur. Mal-ı Şerif deməli Suat haqqında povestin ən müfəssəl təqiq edən alimlərdən biridir. Yəni bu günə qədər Mal-ı Şerif haqqlarının, onun ümumiyyətlə ömrünün 70%-i Suat haqqında povestdə sorulmuşdur. O deməli kəskinliklə sübut etmişdir ki, Suhan haqqında povest 17. əsrdə Rus dövləti ilə Türk dövlətinin Kırım üstündə gedən mübarizələri dövründə yazılmışdır. Və orada istər sujet xətti, istər deməli qramatik təhlili Türk təsirini orada özünü göstərir. Normal şey bunu özü uğruna alır, sadəcə olaraq sujetlərin təsirini gəldikdə bir qədər o susmağa üstündür. Yəni bu əsərin məhz bu ərazidə, Türkiyə ilə təmsərlət olan ərazilərdə, Kırımla mübarizəsi vaxtında yazılan bir əsəri
adı düzmüşüne de olur. Ben bunu bu istatraslarda özellikle anlayabilirim. Ve ortaya bir paramlı bir su altını. Ömür boyu geldim bu sürülerde, ister kesinlikle dahilinde, ister kırsaklar, ister sonra çimolozlar, kazerler vesaire vesaire. Türk halkların çerçevesinde hem işe bizim ilgiçi yaşadığımız Azerbaycan arasıyla hem serhat olduklar. Benim geldim bu sürüler, bizim ilgiçi yaşadığımız arazilerle hem çen serhat olduklar. Ama nedense bu obrazın, bu sücretin Türkiye ile hem serhat rayonlarda ilk defa olarak geldim bu sürüler dahil olması ortaya diğer bir sualı da çıkartacak. Düzgün bu sual bu cümleleri bir kadar almalı. Görseniz de ben bu sualı ortaya koyuyorum. Ede Borgut'un hansı coğrafi arealda yazılması? Daha çok Azerbaycan coğrafi arealı yani İngiliz coğrafi arealını nezarda tuturam. Yoksa İngiliz Türkiye coğrafi arealı. Bu cümlelerde Ede Borgut'lar bu mübahiseni aparırlar. O cümleden de Türkmenlerin bir kadar gerizli mövkeyi de var burada ki onları özünçleştirmeye çalışırlar. İstenilen halde esas demek iki coğrafi arazi Türkiye ve Azerbaycan arazisi gördüğümüz gibi de Borgut'un yazılımı arealına ilgi alınan arazilerden biri. Bir sücret dahilinde ben demek istemezdim ki bu Dede Borgut'un ümmetle yazılması Türkiye arazisine ait bütün coğrafi ümmetle taslarında muhtelif oylar muhtelif matematik taşıyla bunların gözlerinin her bir Azerbaycan arasında bazıları bu olarak sıkıntı için bir şey olacak. Ama bu demeli halde ağzının birbirinden koparılması hesap edilir ki buna gelmiş etmeyebilir. Demek burada 13. asır daha doğrusu 14. asır daha doğrusu 1302. yılda demeli Knyaz Valız Knyazı demeli böyle bir karar verir. Bu karar demeli neden ibarettir? Ruşçi kendini demeli Kremsil vilayetine veren ve emrinle Sarnızan'la Ruşçi kendini Kremsil vilayetine verir. Yani Çinsen arasına yeni topraklar verir ve hemen bu yeni toprağının fermanla kanunlaştırır. Hemen fermanla demeli Palt ağacının adı Perun olan Duma. Perun ağacı kimi teyit olur. Ben bunu ki Perun birçok Slavyan halklarında, o cümlelerden de geldim Ceyman, hatta Litva, Rus halklarında ümumiyyətlə en uzak tanrılardan biridir. Daha çok İlgürüm Saksan tanrı kimi təsvir olunur. Sonraki slaytlarda ben onun təxmini, təsvirini size göstereceğim. Digər bir tərəfdən bunun deməli onun təsviri, Perun ümumiyyətlə bu cür təsvir olunur. Bu deməli Knyaz Vladimir'in 1975-ci ildə Kiyev yaxınlarında aparılan arkeoloji qazıntılar Knyaz Vladimir'in deməli ona ait bütbərəs məbədin olmasına şəhətdir. Həmin məbəddə deməli bir apokrif var idi, yəni gəlməli yazımda və onda bu deməli müasir rəsimdir. Təxminən bu cür təsvir edilir. Bəramət o Perun. Və maraqlı ki, Peruna ait bütün əşyalar da yalnız Paul ağacından düzəldilmişdir. Paul ağacının ümumiyyətlə qədim Qudsi səviyyətində hansı önəmə malik olmasını bir qədər mən sizə slaytlarla göstərəcəm. Bu deməli 1818-ci ildə çəkilən bir deməli rəsm əsərindir. Burada deməli Paul ağacı, Perun təsvir olunur və Knyaz Vladimir təsvir olunur. Düzdür bu əsərin, bu rəsm əsərinin hər hansı bir qədim orijinal olduğuna iddiası yoxdur. Sadəcə mən təsvirin formasında fikrimi daha aydın göstərmək üçün müəyyən rəsmlərə istinad edəcəm. Burada da deməli, qədim Rus təfəkkürü üçün Paul ağacının qarşısına toplanan Knyaz vekilər kesilir. Yəni o dövrün, qədim Rus dövrünün məhkəmələrini kesilir. Və hesab edirlər ki, Paul ağacının kölgəsində alınan hər bir qərar Tanrının qərarı hesab olunur. Deməli, burada da deməli, qədim əl yazmaların birində ümumiyyətlə Paul ağacının toxunulmazlığı və hətta onun, deməli, bax burada son cümləni göstərdik. Karemiyana Sile Borges dayıb. Deməli, onun kökləri Allahın qübbəsində dayanırlar. Yəni, Allah özü Paul ağacının kökünü yetmədir. Yəni, bir növ Paul ağacı Allahlaşdırılır. Məsələn, Qrişenkanın belə bir tədqiqatı var. O, deməli, bir tədqiq edir, ordundan folkloru tədqiq edir və qeyd edir ki, hətta İsa Peyğəmbərin çarmıxa çəkildiyi ağac
məhz indiyə qədər istikrarlaşdığımız Ağcaqayın yox, Paldaraz olmuşdur. Yəni bu ehtimallarda var. Sonradan və bir yanın özlüyündə də açıqlaşdırıq qeyd olunur ki, əsasən iki müqəddəs ağız hesab olunur. Terpentin və Paldaraz. Bu məqamlarda deməli, bizə gəlmişsak, o kirəkçi ümumiyyətlə Paldarazı uslarda Allahların ağacı kimi etmək. Bu da həmən o qədimlər yazılmaları və digər Slavik xalqlarında bu da deməli Paldarazının haqqında deyilən fikirdir və onların kökün dərinliyi. Və burada belə bir lay-lay var, deməli qədim Ukraynaların ta qədimlərin özlərini biraz qaldırdı, bir folklordan götürmüşdür. İlkin forması deməli 17-ci əsrə aiddir. Deməli Ukraynalar yuxusu gəlməyən uşağını qastırmaq üçün olduğu qulaqlardır. Bir növ dualardır. Bu deməli təkcə ustabilik qədim Ukraynaların özündə də etib olunur. Bu da deməli Puşkinin məşhur Ruslanin Mira ayırmasının girişdən götürülən bir hissə. Burada deməli verilib bu zəmin haqqında yaşlı qaldarını da mən bir neçə sıra burada bitirmişəm, yalnız varlığa yerləşməsi təqsədidir və qaj yerim bu axırıncı silahsız diqqət edirik. Tanrus yedir, Tanrus yüklardır. Yəni, Paldarazının ümumiyyətlə müqəddəsliyi, ümumiyyətlə Rus ruhunun, Rus cəmiyyətinin olması ilə birbaşa etki olur. Burada deməli bayaq adını çəkdik, Knyazlarının, Yaroslavın deməli nizamnamələrini yenə bunlar nizam edirəm, maddələr. Burada konkret olaraq göstərilir ki, Pahalı Darası ümumiyyətlə toxunulmazdır. Heç kimin ixtiyarı yoxdur ki, Pahalı Darasının bir budağını belə kəssin. Və maraqlısı burasındadır ki, qədim dövrdə Rus cəmiyyətində deməli Knyazlar öz ərazilərini hansısa bir bayara bağışlayanda ümumiyyətlə öz ərazilərinin sərhədlərini çəkən və onlar yalnız Paldarazından götürüblər. Hətta o ərazilərdə Paldarazı bitməyəndə məhz Paldarazından düzəldilmiş körfəzlilər düzəldirdilər və həmin körfəzlilər də yazırdılar ki, məsələn, bura Knyaz Vladimirin Lankesiyə verdiyi ərazidir. O körfəz, ancaq Paldarazından olmalıdır. Sonraki, onu da yazar dərəmini də onu size göstərəcək. Bu deməli, burada bir mühəndir, bu deməli, gəlin ustazda olan bir tapmazadır. Hətta burada, deməli, Paldarazının bir balıca kosmoqonik belə bir məqamına da diqqət edilir ki, yerlə günəşi etibar edən bir tapmazadır, məhz Paldarazının adı seçilir. Bu da deməli, bir sözdür. Və şu da bizim müasir ustadır. Deməli, bu müasir Rus dilinin deməli, istənilən Rus dilinə ait lüğət atsanız bu sözləri və bunun da daha çox sözləri siz orada görə bilərsiniz. Bu sözlərdə deməli, mən yalnız bir neçəsini seçmişəm. İki verim, elə birinci məsələn, 4-5 sözə iki verim. Dur, dubina, dubina, dubrava, dubrava çıxarsaydı. Həm burada hər bir sözün kökü dur, yəni palıb. Amma palıb sözünün, ümumiyyətlə palıb, elə deyək ki, arxitipini, nə qədər qədim Rus və müasir Rus dilinə tənsili, məsələn, bu misallarda göstərilir. Birinci formada dub əgər adicə palıd ağacını bildirirsə, ikincidə dubina, dubinka, ümumiyyətlə palıdla aliyyəti yoxdur. Bu kötəyi bilir və yaxud da hər hansı bir ağac parçası. Amma hər hansı bir kötəyi və ağac parçasını bildirən sözün kökündə məhz dub ağacı durur. Və sonradan dubrava. Dubrava nəinki palıd ağacından olan beşiyə, hətta ki, ümumiyyətlə beşiyə usta dubrava deyilir. Yəni, yenə də hər bir ağacdan ibarət olan meşənin də bildirən bir sözə onun deməli etimologiyasında yenə də durdurur. Və eyni də müxtəlif mənalarda dubidir mənasını işlənməyində də onun sözündə deməli etimologiyasında durdurur. Bu da deməli nədən ilərə gəlir? Onlarda deməli Afanasiyevin məşhur bir əsəri var, Mifologiya Drevnyusi. Mən o kitabı sadəcə biraz suqa ağırlığına gətirmədim, o qalın bir kitabdır. Deməli, orada Afanasiyev nəyi qeydir? O deməli, əsasən gəldi Rus yazı adlərini və o cümlədən də qarınışlara orada mərtəyin edir. Hətta qədim Ruslarda, qarınışlarda onlar Pahalı Ağazının qabrının atılması və ümumiyyətlə onun yandırılması ilə qarınışlar zamanlar edilmişdir. Həmin bu idi, yəni etimologiyası Pahalı Ağazının qoparılması, Pahalıqdan qoparılma etimologiyasından aparın çıxarılır. Burada deməli, Pahalı Ağazının müasir deməli, indiki Rusiya Federasiyasının şəhərlərinin yerlərinin əks olunmasıdır. Sivil şəhərdir, Borisovranın, Belqorod şəhərdir, adlar hamısının arxada yazılır.
Qeyd edim ki, Azərbaycan ümumiyyətində də pal darazının deməli təsiri var, pal budağının təsiri var. Bu deməli Amerikada pal darazına qoyulan bir belə bir görməkdir ki, onun deməli toxunulmazlığından dəlalət edir və əsasən hindulardan qalmış bu inanca görə həmin bu pal darazının 500 il yaşı var, rezqil ağaclarındadır. Yəni bu 500 il yaşlı ağac indiyənə qədər Amerika dövlət tərəfindən bu cür qaydanın o ağacın təsirində var, amma belə qoymuyor. Bu, deməli, müasir Ukrayna, Belarus və Rus toylarından, daha doğrusu Çək toylarından olan bir epizod. Burada deməli, indi özündə də, yəni söhbət 20-ci əsrdən, 21-ci əsrdən gedir. İndi özündə də Ruslar, Belaruslar, Ukraynalılar ailə quranda o biz deyirik, məsələn, Bakıda toy mərasimi bir sürü olur, amma ailələrdə biz deyirik, al, qapıq, tamam, başqa adətlərin nə var, toylamaq var. Təbii ki, Rusların özündə də, deməli, şəhər toyları bir başqa tür, amma kəndlərdə yaşayan Ruslar toy mərasimindən sonra, yəni o yeyitmə mərasimindən öncə, kilisədə, kilisədən keçdikdən sonra bir palda ağacın yanını gəlir, deməli, ozaq qalıyırlar, əsasən, deməli, o budaqlar, o zülk var, ikinci nəsində, hətta keşiş, deməli, palda ağacının, deməli, yarpaqların, budaqların üzüldüyü, heç bir növ bu xeyrdua verilməz, palda ağacını yenə də onlara müqəddəs kimi çıxış edir. Ümumiyyətlə, palda ağacının Slavyan xalqlarında müqəddəs olması və toplanması haqqında mən çox danışabilərdim. Slavyanlarda da başqa tədqiqatlar və statda, ümumiyyətlə, bütün istər xarici, istər Rus tədqiqatçıların fikirlərə həddindən artıq çoxdur. Burada isə bizim tədəvvürlüğümüzdə olan deməli həmən o qarıda çoban epizodudur. Nəyə görə mən deməli bunu türk etməkdən hesab edəyim? Burada birincisi pal darazından söhbət çəkdir. Burada bir qaba ağacın, yəni böyük bir qüdrətli ağacın yerindən qoparılması gibi. Qeyd edim ki, ümumiyyətlə ağacın kökündən qoparılması maddi deməli, mən sizə o ədəbiyyatlardan bəzini dərin sadəcə sizə adlarım səhvəsi deyiləndir. Yəni, təlqatın hansı istiqamətdə aparılması biraz aydın olsun. Deməli, Fraser, məşhur deməli, faydınuşmaz, tarixşınaz, bilşınaz, təhqiqətliyin ən böyük, belə deyəli ki, bəlkə də bir nümrəli təlqatçılarından biridir və onun iki məşhur əsəri var. Zalata Evet, İsteyrəvani Magiriyyəyi, ilk bir də faydınur, Ujetin Zaliyyəyi. Burada deməli, palda ağacında kifayət qədər onun qeydləri, hətta Afrika xalqlarında, Amerika xalqlarında, Avstraliya, İndoneziya xalqlarında da palın önəmliyindən və ümumiyyətlə palın kökünün palın ağacının olunmazlığından. Barika, Grishenko, Ekonomistiski, Tradisi, Baberiya, Lismos, Binazda, Eslaviyasiya, Prezidarova, Afanasiya, İvanov, Toporov, məşhur deməli, paleontolog və Yadım Slavyan əsici maddələrinin təlbində məşhur alimlərindən biridir. Ümumiyyətlə, ağacın dibində qoparılması variantı söhbətdir. Hansı ağacın getməsindən asılı olmaq. Heç bir dünya xalqında yoxdur. İstər bu Afrikalılarda, istər İndoneziyada, istər Amerikada, heç bir fark olunca nağılında belə ağacın dibindən qoparılması maddələrinin üzrə çəkdir. Yalnız iki əsrdə bir qədim Rus sayılan 17-ci əsrdə Rusal haqqında povest, bir də bir də dədə qoyulurlar. Və yenə deyirəm, bu həmən povestin yayılma arealını nəzərə alsaq, onun yayılma arealının hansı dövrdə olmasını, qədim Rus cəmiyyətində deməli, biz burada hansı edirik prinsipini istifadə edirik. Klasik məntiqdə və əbiyyəziyyətində hamıya qəlum olan bir ispat mühəti var. Takazat ispat pratik. Deməli, əksindən çıxış edərik ispat edirik. Deməli, biz bu tədqiqatımızın məsələn prinsipində qədim Ruslarda əgər palda ağacının qoparılması adi bir hal edirsə, onda palda ağacının toplulmazlığı məsələdir. Və ikinci deməli bir prinsip var. Vazgeçilmə kapsul, bu da riyaziyyatda olan məşhur təlimlərdən biridir. Deməli, cəfəngiyyata qəzən yüksəlmək. Təbii ki, ilkin tədqiqatlarda biz palda ağacının günündə qoparılmasında Rus təfəkkürü üçün normal sahibləyərdir. Amma palda ağacının qədərlərdir, önəmi olmasaydı. Və eyniklə Dədə Qorqudda deməli bu matibi biz araşdırdıq. Deməli, maraqlı nədir? Mən biraz o tənqidi fikirlərdən uzaq duracam, Qıbçaq məliyi ilə bağlı. Son illərdə də, qəzetlərdə də,
anarın çoğu dastanıyla bağımda sonradan neler oldu, süce takipte yazılan icat-ı mistik mevaleler de demek ümmet ekimsat mənim obrazını bize bu günlə, bu cür çatdırılmaz ümmetə təqdim. Müəyyən qədər bu fikirlərlə biz də razıyıq, təqdim ki, uzaqlar olsunlar, necə o cür Rus tərəfli formada düşmənlər olsunlar. Sadəcə bu tamam, başqa bir soruşturacaq, bizim və qarşıqlar. Də nə edir? Demək, bunları burada deməli, hətta Suhan haqqında bu istədə orada deməli türkler, yani Tatarlar iç düşmən sayılırlar. Yani öz daxilləri deməli utrop kimi göstərirlər. Utrop ümumiyyətlə hamilə qadının deməli sözləsində deyilir ki, bu deməli utrop kimi mənasına verilir. Həmin deməli Qədim Usta o daxil düşməni qeyd etməklə utrop düşməni adlandırırlar. Yani özümüzün içində olan. İndi bu fikirləri oxuyanda Nazovski, Fomenkanın fikirləri insanda bir balaca həqiqətən onlara inanmağa gəlir. Bəlkə doğrudan da türklərlə, qədim türklərlə, qədim usullar o dövrdə çox beyrubat yaşadır. Sadəcə nəyisə böyle bir müddət arada bir dalaşır. Yəni 17-ci əsrdə də türkləri, tatarları 17-ci əsr povesti trop düşmənləri kimi, iç düşməni kimi deyir. Dədə Qorqudda da qıtsal məliyimiz Dədə Qorqudda deyildiyi kimi yox, ərazi baxımından iç düşməni kimi qəbul etsək, epizodun sujeti tam uyğunluğu göz qabağındadır. Və ondan başqa da burada deməli uyğunluq həm də nədir? Orada deməli Qazanın Qazan suya müraciəti və suda öz elinin soruşması eyniylə burada da zırpır. Ümumiyyət ımsayından suda nələr baş verdiyini soruşur. Sonra deməli ana anayı İqor Qorqudun dastanında Balay haqqında döyüşdə Dədə Qorqudda iki suda haqqında polis. Matillər ana rayı hakkında bizim yerli tədqiqatçılar kifayət qədər yazmıyor. İqor Qorqud hakkında ve Dədə Qorqudda olan ana rayı. Ve mən əlavə edirəm, Maman Döyüşü hakkında bir de son hakkında olan bu biz. Dördüncü de sonraki tədqiqatçılarımızda bu müəyyən yerə biz bu istiqamətdə aparat edilir. Ve bu da hemen povestin digər bir yeri. Deməli, məlum olduğu için Qazan xan Qaraca çobana söz verir ki, sən əgər düşmənə qalib gəlsən, sənin deməli Əmrah deyil, yani ben baş etkilerim deyil. Eyniyle de burada da demeli Vladimir Knyaz Lakin, burada son demeli altına xerç seçilen devçil demeli Suhan təlimana bağlıra, şəhər ve onunla beraber kentlerin verilmesini söz verir ki, sən düşmənə qalib gəlsən, bütün bunları ben sənə bağışlayam. Yani motivlerin oxşarlığı, sujet oxşarlığı dediği için göz qabağında. Bu barədə də ümumiyyətlə bizim üçün yani tədqiqatlar çoxdur, yani oxşar zərfləri biz çox ortaya qoymuşuq və Qaraca Çoban haqqında məsələn vaxtı ilə Musa Adın yazdım ki, ümumiyyətlə Qaraca Çoban sözündə qara sözünü rəhb bildirici adındır, qara səlzunu və qara həsən, digər necək sərçələrin adları verilir, qara sözünü etimad ucasını qudrətli, pəhlivan kimi də demişdir. Və Qaraca Çobanın bu etimadı sözündə qara sözünün bu etimad ucasını nəzər alsaq, Bahadır Suhan ve kudretli Pehlivan Suhan obrazlarında ve demeli kudretli olmak gibi aspektinde hoşarlığı da göz alalım. Ve üçüncü bir bilmem ne kadar vaxtınızı aldı, biraz pehlivan soğaldı ise vaxtınız azaldı mı? Ve tabi ki biz girelim. Bu demeli yancı eğilimden, etno eğilimden demeli iki etno eğilim hakkında danıştık da üçüncü bir geldim Türk arhitik hakkında Qədim Türk Akademiyyəm ümumiyyətlə arxitektura haqqında danışmasın. Bu, burada deməli gördüyünüz bütün rəsmlər yəni ilkin olaraq gördüyünüz bütün rəsmlər deməli Ali Davud kitablarını götürən rəsmlər yəni bu rəsmin həmin obrazından orijinalında heç bir əlaqəsi yoxdur. Sadəcə yenə deyirəm bu rəsm burada göstərilən rəsm sizdə yəni əyani bir təsirat yaratmaq üçün ki bu qədim bizim Türkçe Qorqudda, demek Dədə Qorqudda Təpəgözün bu cür təsviridir. Sen bu müxtəlif cür təsvir edilmiş bilər. Söhbət onun nə cür təsvirindən getmir. Sadəcə əyan olaraq göstərilməsindən getmir. Bu da deməli bir cür təsviridir. Bu isə qədim Yunanlarda və Romalılarda gedən təsvirləsindir. Bu ən qədim təsvirlərdən biri. 1898-ci ildə deməli Adilon Vedon tərəfindən çəkilmiş. Ən birinci təsvir baxımdır. Yəni, ümumiyyətlə, Təpəgözü rəsm əsəri kimi qələmə alan ilk bəlkə də yeganə rəssamdır.
Deməli, təbəccüs haqqında ümumiyyətlə aramızda dədə qorxucu varsa öncə də qorxucu istəyirəm. O dədə qorxucu mövzusunda toxunduğunuz. Mən ümumiyyətlə dədə qorxucu deyil. Mən üzr istəyirəm sizə, mən bu təbəccüs mövzusunda niyə toxundum? Yenə də səbəbcə, qədim Rus yazan dədə qorxucu. 17-ci əsrdən başlayaraq, qədim Rus zamanələrində də əsasında qəhrəman namələrində belə bir obraz var. Liha Adnaglazu. Bu, onun deməli zarın formasında verilən təsdiqdir. Təbii ki, Ruslarda bu, qadın cinsində çıxış edilir. Və, amma eyniliklə həmin bizim qadınlarımız təbii və hətta bir oxşar cəhətində var ki, deməli, bunun ərazisində daxil olan qəhrəman öncə bunun tərəfindən şirin dillə, qoxusunda aldadılır, onun yanını gətirir, sonradan da onu yemək istəyir. Həmin qəhrəman. Və maraqlıdır ki, qəhrəman və yaxud da ki, burada bir neçə qəhrəmanlar olur. Həmin qəhrəmanlar da qoyun dərisinə girərək Liha Adnaglazanın əlindən xilas olur. Yəni, yenə deyirəm, qədim Rus qəhrəman namələrində bu epizod eyniliklə bizim Dədə Qorqudda olan epizodla bir süjet xətti üstə düşür. Qoyun dərisinə girməklə təbəccüsün yaxasından canını qurtarmaq. Yalnız burada cins başqadır, bir də bunu biraz başqa mənim, bu meşədə yaşayır, qayalıqda yaşamır. Deməli, biz bu obrazı görəndən sonra ümumiyyətlə Təpəgöz obrazının, nəinki Dədə Qorqudda, Yunan və Roma satıqlarında ümumiyyətlə dünya xalqlarında olmasını araşdırır. Çox maraqlı məqamlar biz əldə etdik. Mən də onu sizin bir neçələrini deməli, mən sizi göstərəcəm. Deməli, bu Liha Adnaglazu, Təpəgöz. Rus, Belarus və Ukrayna satıqlarında yer yox. Hətta bunun haqqında film də çəkilib, film də çəkilib, sonraki nağıllar da yazılıb. Bu deməli, İrland sagalarında, İrland əsas düşünmasılığında Pamuk, Balor və yaxud da Pamuk kimi tanıdığımız qəhrəman. Bu da təbii gözlə, amma bir başqa. Bu da Ruslar Yudmila'nın qalaba obrazı ilə müəyyən məqamların üst-üstünə düşmək ehtimalı var. Bu da deməli, həmən İrland sagalarındandır. Bu da deməli, Finn-Ugor və Mare satirlərində verilən təsvir tarqıltış kimi göstərilir və iki tarqıltış növünün olmanı deməli burada qeyd olunur. Çox tarqıltışı qıntılmaş, bir də ağırlaş, hiç tarqıltışı. Bu da Mare xalqlarında, bu da Arimasplar kimi. Deməli, bu qədər fresikalı Kufşin üzərində çəkilmiş bir rəsimdir. Yəni, bunun arxoloji qazıntılar nəticəsində deməmişdir. Yəni, və onun təsviridir. Yəni, burada da solda sarılı olanlar da bu da deməli gözdür. Bu da Təpəgözün bir. Bu isə Yaponlarda. Ümumiyyətlə, Yaponlarda, sinirlərində Təpəgözün olması ilə bizlər özün bəlkənin gözündən görməsə belə inanmaz ki, bu xalqında əsatın və Təpəgöz olacaq. Deməli, Yaponlar buna Hidosumi Kozu deyirlər və onu Obaki adı ilə çağırır, Ruh deməkdir, Obaki adı ilə də çağırırlar. Və sonraki 2-3 slayda mən xüsusi diqqət yedirməni sizə xahiş edirəm. Bu deməli, Çin əsatirindədir, yenə də Təpəgöz obrazı. Bu isə Amazon qalarlar. Bu deməli, ümumiyyətlə bu rəsmin özü fotokopiyadır, yəni bu mezrələr orijinaldır. Bu yəni, bəyək ki, o Təpəgözdə rəsmlərini biraz uydurmalıdır. Yəni, insan təfəkkürünün nalı obrazlarıdır ki, biz göstərik. Amma bu deməli, kitabdan götürülmə, deməli, qədim əlyazmadan götürülmə, deməli, bir epizoddur. Burada deməli, bax, bu Təpəgöz qalın təsir olunur, Amazon qalın. Bu deməli, Tobi Listerin The Wolf Bark of the Wolf kitabından deməli götürülür, qərar bu rəsim. Amazon qalarında arasında təpəgöz olması qeyd olunur. Burada deməli, Tobi Lister deməli, onun izahlarını verir və çox bir maraqlı faksin gəlir. Bu isə 2000 yıl bundan əvvəl bizim salnamələrində olan bayaq ki, bax, sizin epizodları yazdırsaq deyim, mən dindar geyirəyimi bir də baxım. Bu obrazlar, bir de 2000 yıl bundan əvvəl Çin salnamələrində olan obrazlar. Eyni 9000 kilometrdən də çox məsafədə Amazon qalıları, Amerika tərəfi də Çin. İstər vaxt baxımından, zaman baxımından, istər təsirlər baxımından, istər zədəki mədəniyyət, dil, din fərqindən nə qədər müxtəlif olduğunu gözləməndədir. Amma hər ikisində verilən təpəgöz obrazı və birində də baş göz obrazı
Hamısı ikisinde de eğilir. Demeli, Alman tədqiqatçılarının məsələlərini istəmiş olduq və maraqlandı şübhətlə bu tənəcüzün ontogenezi, yəni tənəcüzün mənşəyi harada. Çünki bu qədər xalqlarda tənəcüzün olması çox qəribədir. Yəni bunu təhsilimiz dədəqorluğunla bağlı bilməlidir. Bir dədəqorluqda var deyəmək, başqa yerə susmalı yox. Yəni ümumiyyətlə tənəcüzün ontogenezi bizi maraqlandırır. Versiyalardan biri, məlum olduğu kimi, Hamerin özünün çox olması ilə bağlıdır. Və o da bizim əlimizə gələn çatlar iki büstüdür, qədim üstləridir. Bu büstə əsasən tədqiqatçılar deyir ki, Hamer özü neytiva etmiş ki, tərəcəz olaraq. Həm də Homer sözü kim gəlirdiklər, çox deməkdir. Və bunu da deməli tədqiqatçılar üstünə gəlirdi, deyirdi təfəkkür elə Homerin öz təfəkkürünün bəyrəsidir. Sonradan deməli, bu da Hamerin sonradan deməli, 1973-də tapılmış bir deməli sikcə buldur, deməli burada asfaltcə Homerin gözü görən təsir olmuş. Bu da Tunus üstüdür. Hər iki deməli sənət əsəri İtaliyanın Madonna şəhərində müzeyində saxlanılmışdır. Bu deməli ikinci versiyada təfəkkürün təfəkkürlüyü Aymaz tayfaları. İsidon, Herodot deməli eramızdan və dördüncü əsrdə yazılır ki, İsidonlar qızıl üzərindən bir xalq tanıyırlar və onlar Aymaz tanıyırlar. Aymaz da sikil dilindən təfəkkür deməkdir. Bu da deməli onun təsiri, bu biraz nağılları təsiri, amma İlyadalı olur deyil. Bu da deməli onun təsirlərindən biridir. Və burada deməli İlyada'da Jukovskinin tərcüməsi, Homer'in İlyadasında burada bir səhvlərdir. Deməli, qırmızı yazıların istərdim diqqətinizi getirəsin ki, sevimlikdə tək bir şeydir, onunla Svetoşlu bir şey de sahib. Mən deməsəydim, belə təsəvvür edək ki, bu hansı əsərdən götürülür? İlkin baxışda bu, Abşeron yarımadasının təsvirini oxşur. Şimal küləyi, nord, gün yeminlə yaşayırdılar. Bizdə məsələn, Abşeronda yarmış, ümumiyyətlə, gün ticarəti, gün gülçülüyü, baxçasını, deməli, dənizin nə qədər dalğalı olması, küləklərin çox olması, küləyin sərtliyi, smert hüqrəzi yaşayın deyəkdir, ölüm gətirən deməli küləklər. Bu da ikinci hissə. Yenə həmən deməli onun arxasıdır, deməli burada da həmən təsdiqlər gedir və ən maraqlı məqam burada Poçmanı Jir. Jir bir çox dillərdə, məsələn, ikinci dillərdə tərtib olunur oyun için. Oyun da dediğiniz kimi də nefti. İndi Dits vaxtilə deyəndə ki, təfəkkür ümumiyyətlə ən qədim obrazdır. Palife sonraki obrazdır və ümumiyyətlə Palife obrazı hansısa bir protokolumuz xalqının ümumiyyədir. Bax, bu fikirlər əvvətlə Ditsin sözünü təsdiq edir. Torpaq altında çoxlu neft var. Yəni, bax, bu Homer'in yazdığı İlyadadan üstündə tərcümədir. Yəni, Ruslar da hətta bunu tərcümə edəndə bəlkə də istəsəndir, bunun şirk yox, neft kimi deyərlənməsin. Amma həmən o deməli, episodda üst-üstə düşür. Bu da deməli, Maksim Golubevin Abşeron siklopu haqqında ekspozisiyasıdır. Burada deməli, həmən ekspozisiyayı göstərmişim, səhnəsində göstərmə var, bu qeyd alınır. Deməli, Abşeron siklopu haqqında bir məhmuddan danışır. Yəni, Duluslar danışır. Özəl, bunun Azərbaycanın əsraidir, kirləşəndir ki, yəqin bir bazı millətçiliyidir. Amma bu Ruslar özləri yazdı və ikinci bir, yenə bir Rus tədqiqatçısı, deməli Çernobrov. Çernobrov hətta onun təsvirini verir. Siz bayaq fikirləyiniz, Abşeron siklopundan Golubev yazında onun qırmızı əlifləri fikirləyir. 1989-cu ildə Xəzər dənizində ilə bu insanları Kırdazan, burada Kırdazan deyil, şurada Xanı kəndi nəzərdə. Hətta onun görünüşündən belə ehtimalını da Golubev ilə əsus edir. Eyniliklə deməli, Çernobrov da həmin haqqında danışır. Hətta onun güya kursantların görməsində görə təsvirini də təxmini belə təsəvvür edir. Deməli, əsabiyyəşünaslıqda deməli, və tədqiqlərin zahirinə bağlı bir çox nəzəriyyələr var. Mən sadəcə burada bir nəzəriyyənin tərəflərim və o tərəflərin olduğuna görə də bu təfəkkür maskeli ortaya qoyacaq. Bastiyanın deməli bir nəzəriyyəsi var ki, ümumiyyətlə əsatirin yaranmasında, bütün xalqlarda eyni əsatirin yaranmasının səbəbi ümumiyyətlə bəşəriyyətin bir psixik düşüncəyə malik olmasının fonəkdəndir. Hesab edirəm, Fafri də düzdür, Krop tərəfindən, Sigmund Freud tərəfindən,
Qan yurdun özü də arxetiplər nəzəriyyəsini ortaya çıxartanda da Bastiyanı tənqid etmişdir. Amma mən hesab edirəm ki, məhz bu arxetipin izahında Bastiyan nəzəriyyəsi dəqiqdir. Bu da həmin o arxeoloji qazıntıların nəticəsidir. Müasir deməli dövrdə tapılmış 89-cu ildə deməli tək gözlü kəllə. Buradan belə deməli göstərilən bütün slaydların yəni istinad mənbələri hamısı məndə var, yəni kimin şübhəsi varsa onu verə bilərik. İstər jurnallar olsun, istər internet saytlar olsun, istər kitablar olsun, istər kitablardan götürülən fotokopiyalar olsun. Yəni aparatdan çəkilmələr, hansı məndə var. Bu deməli təpəgözün izahında cırtdan fillər, nəzəriyyəsidir həqiqətən cırtdan filləri deməli sümüklərində bir dəlik var. Bu da cırtdan filin deməli başının indi muzeydə saxlanılmasıdır. Bu Şuşayın altında arka farklardır. Bu deməli Amerika'da həqiqətən yaşayan Boston deməli tip jurnalı 51-ci il 7-ci sayıda Nikolas adında zənci haqqında danışılır. Fermer bir adi fermer idi. Sirka illərlə dəvət aldı ki orada iştirak edəsin, amma getmədi, öz əcəliyindən öldü. Yəni gözü ilə problemi olmadan öldü. Hindistanda 2004-cü ildə 1 yaşında anadan olan uşaq tək gözü. Bu da uşaqdır. Göz atrofiyası da var. Deməli, təpəgözün izahını müasir biogenetika elmi də qarşılır. Biogenetika elmi deməli iki nəzəriyyə ilə sunulur. Birinci, müəyyən təsirlər nəticəsində ana bətnində uşağın bir gözü atrofiya uğraşaraq, yəni bölünləşərək, deməli, əsasən uşaq qısmanı alır. Sol gözü tezdir. Sonradan sağ gözündə təşkilən ortaya getməsi də mümkündür. Və ikinci biogenetiklərində biologların nəzəriyyəsi var. Lobelasın qalı deyilən bir bitki var. Bu bitki deməli, eramızdan əvvəl demək Hippokrat'a da məlum idi. Və Hippokrat da o dövrdə hesab edir ki, bu bitkinin təsirinin nəticəsində tək gözlük yaranır. Bunu məsəl deməli tetralorlarda, yəni atrofiyayla məşğul olan tədqiqatçılar da bu bitkinin həqiqətən tək gözlük yaratmasını təsdiq edirlər. Bu əməl için deməli biyoloji sistemdir. Bu da bitkiyə toxunan deməli heyvanlarda olan atrofiyanın yaranması, yəni tək gözlüyün yaranması. Bu deməli bizim Şəkir rayonunda 2005-ci ildə Gənc Alimlər Assosiasiyası tərəfindən Şəkir rayonuna deməli bir ekspedisiya göndərilir, oranın deməli faktorunun araşdırılmasına. Orada deməli qədim bir dəmirçinin ilə məşğul bir kəndin qalıqlı araşdırılır. Və orada bütün deməli tapılan əşyalarda məhz belə göz təsviri, bu deməli bizim təsviridir, yəni özünüz seçmişim təsviri. Yəni orada yazılanlara müvafiq olaraq təsviri uzun demişim. Günəşin içində piramida, piramidin içində tək göz. Deməli, bu da haradasa tək gözlüyün ümumiyyətlə elə bir qorxunç mifoloji obrazı yox. Reallıqda yaşaması, dəmirçiliklə bağlı, deməli, Homer özündə izahı var, deməli, öz əsərində və dəmirçilər qəsdən alınlarında, deməli, tatuaj vurdular ki, bu, deməli, bir qorxunç obraz yaratsın. Misir gözü deyilən bir nəzəriyyə var, müdrik göz. Bu deməli təpəgözün kosmopolit və fəlsəfi izahını bundan da vermək olar. Deməli səyyah özü vaxtıyla pirat olan, sonradan alim olan deməli bir tədqiqatçı bax deməli pirat nəzəriyyəsi ilə də təpəgözə yanaşır və o deyir ki, insan bir gözünü bağlayanda daha yaxşı görür. Çünki bir gözlə görmə spektri genişlənir. Və misal üçün deməli qaranlığa bir gözlə və iki gözlə girmə qabiliyyətinin hər bir insan tərəfindən yoxlanılmasını təşkil edir. Bu da deməli həmin geniş spektrli göz. Yəni bu da tək gözlə qoyulan deməli heykəllər, abidələr və qədim əlyazmalar. Yuxarıda var, Tula deməli Moskva şəhərində tək gözlük, gerblərdə tək gözlük, kilisədə tək gözlük hətta, burada da tək gözlük yuxarıda var. Deməli bu tədqiqatın sonunda bir kəlmə demək istəyirəm. Biz hesab edirik ki, təpəgöz obrazı real həyatdan bir obraz. İnsan hər hansı bir qorxunc başa düşülməz bir anlamı bu cümlədə təbii ki, o təsadüfləşdirir. Və bizim işimizdə təpəgözü yalnız mit, əsatir kimi yox, bax, bu gün real aləmdən götürülən bir məhbub kimi də gördüyüm bir cümlədir. Bu qədər. Diqqət edin.
geldiğiniz için çok sağ olun. Teşekkür ederim. Biraz vaktinizi aldım. Çok teşekkür ederim. Çok sağ olun. Aslında mevzelerin mevzusu mevzelerim adına hayli geliş idi. Ona göre bu geliştiriş hem maraq getirdi, hem de biraz suallar da doğurdu. Ona göre ben müzakirəyə çalışıyorum, bir neçə söz bilmek istedim. Birincisi, belə müxtəlif nümayişlər bir tərəfdən onu göstərirdi ki, çox müxtəlif xalqlarda, çox müxtəlif hadisələr, faktlarda paralellər ola bilir. Bir-birindən uzaq yerdə, bir-birindən asılı olmadan. Məsələ, qız qaçırmaqdan söhbət gedir. Ən asan şey qızı qaçırmaq. Yəni, indiki ki, bu mərasimlər 40 gün, 40 gecə toy və yaxın, yəni bu xeyli sonralarıdır. Yəni, nə qədər ki, bərkmiş, böyük dövlətlər olmayıbdır. Asan yol xoşuna gəlir, ya qıza deyir ki, gəl mənlə gedir, ya da heç deyilmir. Götürüb aparır. Ona görə, biz ki, nə dərəcədə tutaq ki, qız qaçırmaq kimi bir şeydir. Yəni, Paris yerlərlə, yəni Yunanistan, qədim Yunanistana gedək. Paris yerlərlə niyə qaçırır? Siyasi mantiq yoxdur. Çünki, dəxil ki, o Yunanistana və götürmək istəyir, xoşuna gəldi, çox gözəl idi. Orada da bir dresində müəyyən əhvalatırdı, götürdü, qaçdı. Onun əhvalatı böyük savaşa gətirdi, əfsanəyə və tarixə və onlara görə. Yəni, bu qaçdı. Bu bir. İkincisi, qızı haradan qaçırmaq asandır. Təbii ki, qızlar suya gedir, su gətirməyə, suda yüyünməyə, su kənarına, yəni bu bulaq taş ola bilər, çay kənarına bilər. Qızlar qaçırdan da oradan qaçırmırsan. Bir əvvə orada belə gedirməyə, mənada nəzərəsiz qalır orada. Ona görə nə dərəcədə, bu qız qaçırmağı, bulaq başından, su başından qız qaçırmağı mütləq köklərə aidüzdür. Bizlərdə bu adətdə mən özüm gözümlə görmüşəm qız qaçırmamışam, amma qaçırmamışam, görmüşəm kəkdir. Yəni, qada qədər bu var. Amma bu nədən edir? Bu bizim doğrudan da tarixdə çox qədim adətin bu günə gəlib yaşamasına görə gedir tarif edir ki, ona görə o etnografların ki, onunla deməli bu bizim qədim tarifimizdir. Bu ona görə mi? Yoxsa başqa səbəbə görə mi ki, bu müəyyən sivilizasiyanın qanunları var, cəmiyyət dəyişir, hamı da olubdur, amma hamı da qabağını tez alıblar, bizdə qabağı bunun gec alınıbdır. Bundandır mı? Bu da belə suallar doğurur, mən onu demək istəyirəm. Sonra Tamenko'da söhbət, Tamenko mənim müəllimim. Moskva Dövlət Universitetində, mən aspiranturada oxuyanda, o da gənc adam idi, namizədli müdafiə eləmişdi və çox istedadlı bir adam idi. Çox da qəribə bir adam idi. O, çoxlu şəkillər çəkirdi, bu təpəgöz kimi müxtəlif o. Yəni, belə sürrealist şəkillər satırdı və çəkirdi, o şəkilləri satırdı. Məsələn, biz o da qiymət yiyəndə, yolda o da yəsli, dofinyə, mərum olsun, gəlin bir şəkilləri bayrıyırdı belə. Deyirdi ki, kimi xoşuna gəlsə, bir beş rubl al belə. Həmişə ondan danışarlar ki, qabiliyyətli və istiradlı bir adamdır. Sonra bu tarixə girdi və tarixə də statistikanın köməklə girdi. Yəni, statistika elmi deyirəm, düşünür ki, var. Amerikada statistika üzrə mütəxəssüflüyü. O, diferensial topologiya deyilə çox abstrakt, mücərrək bir sahə var. Onun mütəxəssüflüyü. Sonra statistika üzrə keçir və onun statistikadan o formulalardan sonra bu riyaziyyatçılar tərəfindən çox tənqid edilir ki, orada çox təqribi, doğru olmayan şeylər var və orada nə? Spamilkon tarixdə ona elə pseudo tarix deyilir. Tarixə bir bölmək, pseudo tarixdə olan daha çox fantaziyaların üzərində vurulur, adamın beynində bir şey düşür, sonra başlayırsa ona uyğun nəzəriyyə qurmağa. Amerikanın əsas, o bir Morozov adlı bir Rus tarixçisi olubdur. Morozov'un bir yazıları olub, Amerikanın ortaya qaldı, bir yüz ilə əvvəl. O fikir nədir? Fikir ondan ibarətdir ki, xronologiyada
tarihçiler orta sınavda Skaliger deyilen bir tarihçi ki o ilk kronolojiye müdür. O böyük səhvət oldu və o səhv təkrar oldu. Yəni tarixdə bir laqqının boş yerlər var, tarixçilər onları yalandan doldurublar. Amma o şey yox, nəsə, Evlin dövründən sonra 10-cu, 11-ci əsrlərdə olan hadisələr gəlir. O qaranlıq çağı, yəni o dark age deyilər də, qaranlıq çağı. O qaranlıq çağı heç olmuyor. O büyük tarixə, ona aid nəzərlər düzəldirlər. Onu da bu düzəldir deməli Rus və Avropa tarixidir. Məsələn, yaddan çıxır ki, bu dövrdə, həmin dövrdə paralel çox ciddi işlənmiş, xronoloji götürülən İslam tarixi var. Biz baxaq görək o dövrdə, bax bu, tutaq ki, Harun Ər-Rəşid dövründə orada bir qar var idi, bunlar eyni vaxtda yaşayacaq, bu necə olur, bu dəyişik necə olur. Yəni, geniş mənada tarixşünaslıqda, ciddi tarixşünaslıqda, mən sadəcə o məsələnin həddini artıq maraqlandığım üçün 5 saat danışa bilərəm o barədə. Ciddi tarixşünaslıqda o nəzəriyyəni qəti yaxındır. Yəni, o pseudo-tarixdir. Yerə baxırlar. Ona görə bu məsələlərdə belə deyək ki, məncə o məsələlərdə bir ədə ehtiyatlı olmaq lazımdır ki, təbii ki, o Rus dövründə türklərlə, mangollarla, onlar yanaşı yaşıqlar, qoğuşu yaşıqlar, qız veriblər, qızlarlar, bunlar tarixdə məlum şeylərdir. Amma o çox qeyri-adi, fantastik müləşmələr biraz, belə deyək ki, biraz, məncə biraz orada ehtiyatlı olmaq lazımdır. Sonra bax, bu çox gözəl burada belə deyək ki, bir dub, Palıq əfsanəsi, Qızahir müəllim bizə danışı geniş çıxdı və yəni o qoyduğu çərçivələrdən geniş çıxdı, maraqlı bir danışdı və Ruslarda da onun nə qədər çox yaydığı, bu bir növ təbiidir də çünki Ruslarda bu daha qədim olmaz, çünki elə Qıpçaq Rus münasibətini çöl və meşə münasibəti kimi olabilir, bu çöllülərdir. O da meşədə yaşayanlardır. Meşənin ən əzəmətdə qalış hansıdır? Palıq. Yəni, ona görə palıqın altında da belə deyək ki, yığıncaqlar, palıqdan da dubinka düzəldənlər və yaxın. Ona görə o palıq kultu, o meşədə yaşayan adamlar olmalıdır. Çöldə qut baş olmalı. Burada da bu məsələlərin ideyalar hamısı maraqlıdır, amma məncə bir az da mübahisəlidir. Yəni, ona görə təbii ki, Rusu paxnəc, tam Ruski dox, elə ona görə deyirlər ki, o dox onların şübhəsiz ki, bu əlamətidir. Bu Təpəgöz Parifon haqqında da məncə məlumatlar xeyli maraqlıydı, xüsusən tezis, hansı ki, irəli sürüldü, maraqlı tezisdir ki, bu anormal hadisə yox, bəlkə də indiki dövrdə anormal olan nə zamansa biraz başqa bir biyoloji bir varlıq bəlkə ola bilərdi. Əlbəttə onu sübut edə bilmərik, amma başqa da belə deyək ki, fikirlər də mövcud ola bilər. Yəni, çox maraqlı bu baxımdan, çox maraqlı mübahisə doğru. Məlumdədir, məlumdədir ki, mən belə təşəkkür edirəm və mən sadəcə müzakirələr açıq. İndi suallar ola bilər. Və əvvəlcə konkret suallar varsa sualları oya bilərsiniz, sonra da kimsə bir fikir söyləmək istəyirsə fikir oya bilər. Buyurun. Demək, özünüzü təqdim edəcəm. Əmbər Bəruzoy, mən həyatımın 30 ilini Yakutiyadan başlamış Dönay sahillərinə qədər Türkiyə yurdu olan bütün əraziləri kənd və kəndiyyətən qalanmışam. Eyni zamanda təhlillər araşdırmalar aparmışam. Və hər hansı bir xalqın etnik mədəniyyəti və onun deyək ki, maddi mədəniyyəti. Bunun arasında qurbanlıq varsa, belə bu xalq qurbu ərazinin əzərdən sakini sayılan bir toplum hesab olunur. Məsələn deyək ki, bəyək bu adı sanılandan deyək ki, bu mövzu ki var idi. Ruslarda ümumiyyətlə o Dreyni anlayışını mən şəxsən çox ümumiyyətlə də qəbul edəmirəm. Yəni Dreyni 12-ci əsr Dreyni bu ortaq çatdırdı.
İkincisi, Rus kavramında, Ukrayna kavramında, Rus kavramında, ümumiyyətlə Şəhmətlərin kavramında mövcud olan bütün o nağımlardır, əhsanələrdir, mifologiyadır filandır. Bunların hər hansı bir şunun bu kavramda onun dəşikliyi yerini hər hansı, belə deyək də, arxalanmışaq adlərlər formasında, maddi mədəb adlərlər formasında uyğunluq olmalıdır. Məsələn, deyək ki, bu ən son təqdimatı məndir. Borsalıda, Fabrikçe Dağı'ndaki, benim o kurbandaki abdelerimle tehlil edilmeden sonra gördüm ki burada yaşayan bir cemaatle o adetlerinden birbirine tamamlayıp. Demek ki Borsalı Türkiye'de burada o 6 bin tarih var. Ayrıca da götürerek mesela siz Dunay sahillerinden Altaylara gelin. Bu arazilerde mevcut olan Madeni abdeleri ve orada yaşayan kalplar. Ben bunları 30'da yakın tehlil edilmişim ve bir şeyi nəşrlər də olur. Ki, məsələn, onların içində də baxıb görür ki, yəni, elə maddi qədərləri var. Məsələn, Ruslarda deyək ki, onların qəzəmə, tikmə mədəniyyətində götürsə ahmətləri. Ahmətlər iqtidarı qalanda qalır. Bir-bir bundan qalan necə etsə, bir gün də həməşidir. Amma Türkçülərdə də həmən dövrdə, onda da məhəbbənin dövrdə olan, ahmətlərin və büyünkü ahmətlər. Biz görürük ki, iqtidardan aliyyə doğru, daha bir mükəmmel şəkildə inkişafa doğru gelirdir. Sadəcə olaraq bu mədəniyyət, maddi mədəniyyət abdələrinin çıxmaq şəkildə ortaya qoyulmasının əsas hansı prinsip ola bilər? Bir, həmən Dunay Altay hövzəsində olan Sarmat və Skit mədəniyyətinin öyrənilməsi. Üstəgəl, məsələn, deyək ki, bayaq dostumuz mədəniyyətində bir sıra Palma Hacıbı və digər inançlardır boyu ortaya. Sadəcə bir nümunə deyəcək sizə, Yaqubların bin səhərdən ibarət Nurgun Fodur Dastanı var. Yəni, Nurgun Dünün qəhrəman var. Həmin o dastanı oxuyanda o obrazlar var orada. Tabi ki, Rusiyanın İskova gelip çıkmıyor vaxtına. Veya deyək ki, Kural Altan koyuyor. Günleri, günleri bizim bu problemi açıb və buna mədəniyyətə sahib olmamız məsələsi çıxanda Türkiyə Qafqaz alimləri içində, xüsusilə Şimal Qafqaz alimləri içində deyək ki, çox təsir olunur ki, Azərbaycan ictimaiyyəti Əhməd Salmaqlarov, Əhməd Yadır Qaplov, İsmail Biziyev, Nəzir Qudayev və digər, Məhəmməd Qudayev və digər bu mövzuda böyük tədqiqat göstərən, tədqiqat işləri çap edən alimlər var. Ki, çox təsir olsun ki, Azərbaycanda bari əsərlər yoxdur. İkincisi, mənim çox yaxından tanıdığım Baksın Qulxu adında birisi. Yox, yəni nəyə deyirsiniz? Bəlkə var? Yox, onların əsərləri burada gəlir, çıxarılmır. Onun üçün də. Deyək ki, Baksın Qulxu adında birisi var. 35 il ailəsindən də gizlədik. Perestroika dövründə o 5 il kitabı nəşr elədi və imza da qoydu, Novay Bek. Bu Suriya, demək ki, çöllərindən başlamış, Dunay çöllərinə qədər. Bu ərazilərdə nə qədər Kazaklar var, Rus Kazakları dediyimiz, onlardan söhbətlər, yəni magnetofonlara yazmaq şərtinə səslərini, kameraya çəkmək şərtinə və fotoğraf çəkmək şərtinə. Ki, bunlar hamısı, onların etdiyi mədəniyyətlərinin hamısı, danışıqlarında o qocaq insanların danışıqları ya Kumut Türkçəsində danışıqlar, ya Novay Türkçəsində. Amma çox təəssüflər olsun ki, ötən 80-90 il müddətində onların nağılları, əhsanələrdir, sonra deyək ki, frazoloji deyim üsullardır, fənlardır, bunların hamısını götürüb Rus mədəniyyəti tapologiyasına təqdim olunur. Və deyək ki, Dədəqoğlu dastanla bağlı bir taxtı dinləyəcək qardaşım. Dədəqoğlu'nun iki əlizası var, heç birində Durçak Məlikini yazılmıyor ki. Bu, yazışı ananı uydurmasıdır. İçində də yazılır Şökül Məlik. Ki, Şökül Məlik həyatda Qıpçak ola bilərdi, Oğuz ola bilərdi. Sadəcə olaraq, maksimumək instruksiyası bu idi ki, mən özü Daşkəndə oxuyub bitirdiyim üçün alicəsini. Orada Sovet dövründə biz Otaq Türk mədəniyyətinə tutalı söhbət edəndə, dərhal həmən filmi verirlər ki, biz eləm ki, ki, Özbəklər, Qazaklar, Qırmızılar bizə nifrət eləsin. Yəni, onun mənası olur. İndi gəldik bu məsələlərin üzərində ki, biz birinci növbədə bu Slavyan xanlarının maddi mədəniyyət abdələri və həmən yaşanılan ərazidə Sarmat və Skif dəki arxoloji kökü, həmən o arxoloji abdələrin hamısının hər bir xalqın mədəniyyəti var və mədəniyyətin sənətləri var. Bu sənətləri ortaya qoysaq biz, görəcək ki, Rus xalqı, Türk xalqının mədəniyyət maddi mədəniyyətinə ağalıq eləməklə ne sunuyorum size? Sadece olarak burada boşluk kurmaya ötürü ki bir Rusların Hristiyanlığı kabul etme tarihi tutusu tədbiq olunmalı Azərbaycanda ki məhz o Hristiyanlık tədbiqatıyla Türklere karşı olan bir böyük bir tezahürler gelirdi. İkincisi bu kapitalizm ideyasıyla.
Yani komünist ideyası da, Hristiyan ideyası ortada yoksa, Slavyanlarla Türkler daha uzun halk kimi, daha ortak medeniyete şerit olan toplumlar kimi birlik ve beraber içinde olabilir. Elə ki, bu Slavyanlarla Türklerin arasında bir tartışma varsa, birinci ortada hansı bir bu iki halkı ya bunun ideyalar gəlir. Niçin bilirəm sizə? Çaşıq Qaraçay bölgəsində, Rusya 450 idi, oranın yerini kimsə adlarının sahib çıxa bilmir. Ama Azerbaycan'da, Kafkaz'da, Alman kimselerinde hep bizden başka bir sahip çıkabilir. Niye? Çünkü biz bugün de Proto-Hristiyan medeniyeti, Proto-Kafkaz medeniyeti ve Proto-Türk medeniyeti bu üç amirde yanaşanda biz onlara bir sahip çıkabilirler. Karasay'da bazı bir toplum, Türk toplumdur. Buna sahip çıkabilirler. Yani bir günler bu Azerbaycan başına gelen o işgallardır, Kafkaz'da mehrum olmalıdır, Karahan'da mehrum olmalıdır. Sebep budur ki biz onların amirlerimize sahip çıkmıyoruz. Sahip çıkan da biz o dövrün medeniyetiyle ve bugünkü medeniyetiyle niye muharebeden danışmıyoruz? Bizim en büyük sebebimiz bu ki tarihimiz muharebe anlaşını öğrenmiş. Medeniyet anlaşını öğrenilmedi ki o dövrün anlaşını medeniyeti sahibi olmuş olur. Biz onu biz inkişaf ettiler ya, hansı tereddüt olur? Hansı formalar modeller geldi daha doğrusu? Onda biz daha büyük kalma düşüyorlar. Yani bu çok tedbir olması bir tedbir yapıyor. Çok da alışıyorum ki Azerbaycan'ın bu tedbirler bu olmasa inanmıyorum size ki bu rejonda hiç bir kapsın inancına olmasın. Çok sağ olun, teşekkür ederim. Bundan sonra şeyden bundan sonrakiler biraz daha yığacağım çünkü sayımız çok da vaktimiz az. Ona göre biraz daha yığacağım ve Merve'nin mevzusuna daha yardım. Buyurun. Ben Merve'nin son neticesinden galiba çıkıyorum. Eğer düzgün hemen aldımsa, demek aşıcı netice bu oldu ki geldiğimiz obrazı bu real bir obrazdı ve real hayattandı. Esas olarak da real fikirler vardı onlar ama ben dergit tutabilmedim. Bak real bir bilgi vardı, o bilgi. Defa gözlük yaradır insanda yoksa tek gözlük. Burada anlayışlı bir dengizlik lazım. Yani söhbet nehbe gözden gelir, yoksa tek gözden gelir. O ayrı ayrı anlayışlar. Bence Hamlet Bey, siz de doğdunuz bu meseleyi. Ben ele aldım sizin fikrinizi. Benim neticelerim şu, hele mevzeli maddeler esas bir. Yani böyle döyür, hele kaval diye bilmem. Bu hem tabiat ilgilerine ait olan, hem sosyal ilgilerine ait olan, hem biyolojiye ait olan vesaire olaylardır. Böyle bir netice. Üçü, menele gelir ki, umumen maddi bazen yaratmalar çalışmak belki de çünkü empegöz olur, söhbet gelir, polifin veya sigorta. Bizim abidede empegözdür ve akademik var bunların çok güzel. Nahiyane çıkmış bir tarifmesi. Da taşıymış. Kendine kılarsın. Yani gözü burası anlayacak. Kendine kılarsın. Ve ben bile düşünürüm ki az çok tecrübeli tarihçi sayılır ama bana de gelir ki bu kadim insanların kadim insan camiyesinin yaşamının yarattığı mifik bir obraz. Ve bunu maddiyat ve diyaloğunu zemin ince aramak o kadar da tespit edilmiş. Ben belki gençtim, mevzeçimiz çok da yakın mevzeyledi. Ancak belki Ermen'in dediklerim bu kadar keskin seslenir. Ama ben tabiaten açık ve seviyorum. İkinci hatırlıkla sayıladığım bir mekan. Ben dengi kanılamadım. Bu kız kaçırmak.
bu ait olduğunuz Türklere ve sonra Ruslar bunu kabul etmişler. Ya Ruslarda olmuştur Türkler bunların karşılıklı birlik münasebetlerine gelir. Ben yine diyorum, tecrübem var çünkü ben söyleyebilmiyorum. Bu Türklere mi yazılar var mı ya Ermenilere mi has olan bir etnografik veyahut hayatı yaşam özelliğidir. Ben bunu söyleyebilirim. Söylemek için elimde esas var. Ama meyen tarih ilminin ezelinde meyen aktarif etler. Hem de tarihten alakalı, tebametle, coğrafyada vesaire adımlar olmuştur ki meyen konkret sözcükleri meyen etnoslara ait etmişler. Mesela Herodot tarih ilminin nefesi. Hipokrat tebametin nefesi. Rabon coğrafya nefesi ve onlar canlı müellifler yazırlar ki Sakalar ve onların kulu olan kısımlar hipofaktör yani at etkilerler ve hipomorfiklar madyan sağlarlar. Ama buna benzer bir neticeni biz yalnız Türklere veya Slavlara ait edilerek kız kaçırma meselesinde onu ben cesaret eylemez. Ve üçüncü de, mevze çok eyanı vasitelerle zengindir. Ancak ben size bir kadar bunu azap kaldım. Çünkü bu kinematografiklik her şeyin ifratı gibi onun da ifrat dereceye varması neye kadar anlamı ve kavrayışı çetinleştirir. Mesela şimdi ekranda kalır merhum Mehmetli Mikail Abdullah'ın resimleri. Evet. Ama ben bir hesap edeyim. Götürüz son burası hakkında. En bayağı tesellür yaradan resimler Mikail Abdullah. Ama siz gösterdiklerinizin de içinde demek olur onun kadar belki bunlardan da daha bayağı resimlere basın. Yani o hiç mi demiş? Bunu göstermekle hiç mi? Biz hiç mi her bilemiyoruz? Ben yine demek istiyorum ki siz araştırmanın devam edeyim, bunlar olsun, çok meraklı. Ama bir kadar meselenin tedbikat tarafına esas veriyor. Efekt tarafını herkese tövsiye edeyim. Sıra bakmayın, yaşlı adamların işine tövsiye bu seminarın işi var. Yani mesela siz götürün Polifem hakkında, Göz hakkında. Sezer Üniversitesi'nde Heinrich Friedrich von Hitz'in arkivini çap ederdik. Orada Kornitz'in fikirlerinden de siz götürün Grimm kardeşlerinden yanlış burası 1828'inci de çap edildiği Dünya Polifem Melon Parmak için. Orada gerek 28 Polifem tipi tehlil olmuş. Onları sonra ben Grimm kardeşlerinin Almanya'nın 1828'inde Michel ve Jakob Grimm'lerin çapladığı Dünya Polifemleri Antalojisi. Yani biraz meseleni tarihçilik veya tarihçilik meselesi. Ben hissedemedim. Belki siz tanış olmuşsunuz. Bizim meselemiz düzdü. Ben onun konsepsiyasını sonra aldım bir şey kesenler. Tarihçilikte ben gördüm ki ben hocamın konsepsiyasını kabul edilmez. Akademik Paris Aleksandrovich Rubakov ama onun Kapital eseri vardır. Remnia Rus. Letopisiz Kazanya Bölüm. Siz bu yolla gelin, bu resimleri azaldık. Uğurlar olsun. Tamam, buyurun, devam edelim.
Kimin başka sözü veya sualı var? Buyurun. Esmal Bey. Buyurun. Birincisi size çok teşekkür ederim. Ben böyle bir mersin ilerlediğim için. Çünkü Bakı'da helem helem bir yerlerde işletilmek de mümkün değil. İkincisi Zahir Erzendoğ'un böyle Ruslar demiş bir sürü diğer varmış neyle böyle çok güzel bir merdiven kullanmış. Ve merdivenin işte mağdurlar. Süleyman Merdiven'in çok keskin bir hatlarını da böyle yerinde bulmamış. Ona göre ki ben bu yakınlarda... Yani keskinlik var da ama çok keskin değil. Bir Muske'nin Narod bir Gerençi Seyyep Asık eserini verdim. Adı mı verdim? Çok güzel. Orada elbette bu mekanlara dokunulmuş ki bir var bu komparatist de nerede meşgul oldu? Eleden şu an sonunda. Terminen bu Zahir Narod'un apardığı işlerinde tutar ki Neçevi Avarut'u, Neçevi Avarut'u Asistan 7 mensubiyetli mental tekrar durumun bir mesele asıl tüketlerini göre elde edildiler. Zahir ettiği yolda da bir kadar başka. Ne tercihimiz ki böyle hatta dünya arketipleri seviyesinde yani Latviya'da hiçbir kavga mensup olmayan şeyler Rusların adına çıkabilir. Ermeniler çıkabilir. Avrupa sentrizm diyelim bir cereyan var, her şeyi Avrupa'nın adına çıkabilir. Argumentsiz her zaman. Burada Zahir'in apardığı bu tenkrat işini ve mentiler sökene, hatta otun ağzı göstermiş, bu ot tek gözlüğe getirip çağırabilir. Tek gözlüğü ve tepe gözlüğü arasında apardığı gradasyada anlaşılmadı burada bende. Tepe gözlüğü. Ciklop var, geldim anlattı. Gördük ki onların ne kadar tesbihler olsa tepesinin noktasında tesbih edemez. Tepe sözü indiki anlamda biz tepe kuran başa çıkıyor, mahkuşlar. O tepe ne bak ya, geldim bir de zahmet göstereyim. Göz o baş yeri yok, ağlında göstereyim. Ağlı. Yani bir tek gözlük ve tepe gözlüğü arasında bir tek göz insan görerek bu hafta şey olsa bile degradasyaya uğramış bir insan olsa veya bir ilişki taşımaz. Ve bunun, bu tepegöz obrazı için bir, bu personajın obrazının yaraması için bir arketip veya buna bir başlangıç ruhta rol oynayabilmez mi? Yani bu tamamıyla istisna bulunan bir mesele. Ve bu noktaları dikkat ettim. Bundan bu istikamette aparlan araçlarında karakterin mesela bu dair bir parla karakteri ben bugünkü günümüzü çok mezun ve bir de koşa gelen bir mevzeyiz. Buyurun. Resul Hüseyin Ali, Fatih Devlet Üniversitesi. Ben evvela takdir edeceğim bu araştırmanı. Ben nezere çatdırmak istedim ki, ben karınçı şey, kilo. Ona göre bu hisse olunurdu. Hem getirilen altın metrelerde, hesaplarda. Daha çok Süleyman müəllimin de dediği o idi ki, yani tarihi faktlara istinad olsun. Mesela, benim Türk etnonimlerinin, etnonimlerini deyirler, toponimleri, homonimleri vs. tapılması Rus yazılı abidelerinde. Çok mühimdir. Biz çok istedik ki, bunların sayı çok olsun. Ve tutarlı delillerle sübut olunsun ki, hakikaten bunlar məhz Türklere aiddir. Yani arzunuzdur bu isteğimiz. Onu tam görebilmek. Mesela ağacdan danışanda, ben öyle bildim, o palda, ağaca inan özü Ruslara keçib bizden. Ama böyle de zövür yarandı ki, o palıdın yerden koparılması adeti. Bu ne derecede ümumiyyətli adettir? Palıdın koparılması. Adettir, o bir matildir. Ama evet, ben öyle tezevvür yarandı ki, bu adet Ruslara Türklerden keçir. Yok, onda sert başa çıkıyor. Matil keçir, bir sücret matil. Adet olur bu, avazı koparılır. Medya eser farklı yazar. Eğitimlerden danıştırdım, ben öyle bildim. Burada söhbet adetlerden geliyor. Adetlerin keçmesi. Eğitimler adet demek değil ki.
Ama o ağaca inan meselesi, belki bu yüzü de Türklerden geçir Ruslara. Çünkü kaba ağaca inan anlayışı var da, öyle pedagogikta da ağaç müvettes sahibi. Bu da olabilirdi ki artırılsın, bir de ki çok olardı yani. Can üç tane etnon eylemden danışıldı. Başkaları da var mı? Başkaları da var yani. Buyurun başka, söz olan mütexəssislərdən üzr istəyəcəm, əvvəlcə sizə təqdim edirəm. Fəlsəfə Hüquq İnstitutunun əməkdaşı Mədən Tanışı Tanıqa fəlsəfə doktoru. Müəyyən nüanslara fikir verdim, yəni özümün aspektimdən, öz açımdan bir ki, münasibətimi bildirmək istəyirəm. Bəlkə də gec gəlmişdim, müəyyən şeyləri tuta bilmədim. Amma tutduqlarım qədərincə, sual vermek istedim ki, bu kız kaçırma özde su başından kız kaçırma. Bunu tədqiqatda yönelmiş bir mövzudur. Üzerinde de xeyli işlemişsiniz, xeyli ədəbiyyatlar da gösterdiniz. Önce size deyim ki, Azərbaycanda da çok böyle görürsünüz, dərin üzerinde kaçırlar var. Maşallah olsun. Lafeyran oldum sözün doğrusu. Siz önce elə müəllimlere de müraciət edə bilərsiniz. O bakımdan gəncsiniz, onlara nisbətdə. Bu su başından kız kaçırma. Bunu Türklere has olan hususiyettir, təqdir mi edirsiniz? Yoxsa Ruslara has olan hususiyettir, Türk mü oğruyub? Yoxsa Türkler mi Rus oğruyub? Ve Hamiyet müəllim de ona münasibet bildirdi. Ay Hamiyet müəllim, demek istedim ki, bu Türklere məhsus olub, belə də qalacaq. Biz niye? Ona göre dediniz ki, başka xalqlara məhsus olub, belki karşısını alıblar. Karşısının tadını almayıblar, kardeş. Ona göre ki, o başka halklar o kadar azadeliğe gidip çıkıplar ki, daha ne atanın fikri onlar için maraqlıdır, ne ananın, ne koşulup kaçmak da onlar için əhmiyyət kəsb etmir. Harada istediler, necə deyirlər, öz talihlerini özleri həll edirlər. Bu bilavasitə bizim bu necə deyirlər, adət ənənələrə ehtiram edən halklara məxsus olan yəqin ki, adətdir və belə də qalacaq. Bir müddətdən sonra bu globallaşma elə od qoyacaq ki, bütün xalqların mədəniyyətinə, simasını elə itirəcək ki, yəqin o adətdə tarixə çevrilərlə itəcək. Mən sizə həm sual verdim, həm öz münasibətimi bildirdim. Kimlərə məxsus idi bu? Və bu kimi mövzuya müraciət etməklə nə demək istəyirsiniz? Yenə də deyirəm, mən mütəxəssis deyiləm, mənim üçün maraqlıdır və mən elə çətin mövzu üzərində işləmişəm, elə zülm kəlmişəm ki, bu mövzu biraz mənə nağılvari kimi də gəldi sözün doğrusu. Ona görə müəyyən şey. Qaldı təpəgöz ola bilsin ki, yəni yaşamış bunlar, necə deyərlər, mihlər oldu. Real yaşamış, sonra mihlərə çöpüblər, bir çox yaşayıb tələb olmuşlar kimi. Mən hesab edirəm ki, əvəzindən insan düşüncəsinə heç nə daxil olmuyor. Yəni, nə varsa onların prototipləri olub vaxtı ilə sonra daxil olub. Mən belə hesab edirəm, amma bugünkü ağlımdan heç nə əvəz yerdən gəlməyirdi. Ağaç kultu da olubdur, palıd əlbəttə uzun ömürlü ağaçdır, ondan nə düzəltsələr uzun ömür ondan istifadə edə biliblər. Ona görə də palıd kultu da, yəni, alqışlanmalı bir şeydir, ona ilahinin ruhunun çökməsi filan, bunlar başa düşüləndir. Yəni, kimdən kimə keçib, onun o qədər önəmi var mı? Mən bu sualı vermək istəyirəm. Belə bir önəmli bir şeydir mi bu? Xayiş edirəm, sualına cavab verəksiniz. Təşəkkür edirəm, çox sağ olun. Başqa sözü oran buyurun. Mən bir məsələyim məsələyim, geniş məncədəcəm. Sadece olarak burada Hamiyet müəllim o ifadəni düzeltti, değişti. Teşekkür ederim. Bu su üstünden kız kaçırmak ifadesi Rus dilinde. Arginal benzer seslenir. Mıçka uladı. Ha? Mıçka uladı. Ay sağ ol. Bizim dilimizde su üstüne diyecekler ki, onun başka bir şey. Adeten evde bir konak şeyler ya bir adam nabeli dolar, yakınlaşır ki barıştığı su üstüne zirmeyi olur, su üstüne de sıkılırlar. Ona göre o su başına üç de istedim. Su başına? Evet. Su başından kız kasıtmak ifadesi dilimizde... Bulan üstünde. Bulan üstünde. Azerbaycan folklorunda, Azerbaycan metin aslında
su başından ifadesi yoktu. Bulak başı. Bulak başı. Mesela bulak başı duvar üstü okuyorlar. Ya bulak şey okuyor. Bu gelbim kimi hesnes insanıyla demek ki ilk eşkin şairi bulağa bir bak. Yani bütün manalarımızda bulak eşkin şairi kimi, eşkin simbol kimi ifade olunur. Ona göre de su başı ümumiyetle bizim dilimizde, folklorda da, kalkanışık dilinde de tamamıyla eks manaya. Bunu görmek teşvik ederdim ki bundan sonraki çıkışlarımızda su başı ifadesini etmek yerine düşmüş. Su üstünden, bulak başından, bulak üstünden, bulak olarak. Tabii benim ifademi değil. Çarşamba gününde çeşme başında gözüm deravacı sağlar. Çeşme başında. Birisi böyle bir sözde, bir basit söhbette bile hemen gelişi bir başa çıkıyor ki kız ancak su başında çıkıyor. Yok, şimdi. Ha? Akıllı gitti de su başında çıkıyor. Ancak evden su getirmeye kızdan razılaşın ki harada durarsan oraya yapacağım ben. Ancak evden su getirmeye çıkıyor. Çeperin kravından, tepil mektebin yanından, fermanın yanından sadece. Sadece mektup olmasın ki ben mektup geldi. Niye duydum? Ancak su getirmeye çıkıyor. Kesin açı mektebin yanından bizim kentte de kız kaçtılar. Mektebin yanında. Bizim kendimizde bizim... Zamanlar gibi söylüyor. Kendimizde de vaktin kendimizde. Orada kulak yoktu. Ama pastanın kızmasında. Sadece o su üstünden, kulak başından kız kaçtırmak kimi olabilir. Ancak peki olamaz. Ancak kız kaçtırmak. Şöhret, konkret bu kız kaçtırmak. Daha iyi ondan gelirdi. Biz o etraflarda şiddetlere varmıyoruz. Teferruata varmıyoruz. Şöhret ondan gelirdi. Aydın. Başka bir söz var mı? Başka bir söz varsa buyurun. Yok. Teşekkür ederim.